Salamlar hər kəsə, hər birinizi xoş gördük. Fatih Azalı Mərkəzinin məntiq dərsinə xoş gəlmisiniz. Deməli, keçən dərs biz məntiqdən hissə hovuz məsələlərini izah etmişdik. İndi isə onun məsələlərinə bir-bir baxacaq. Dərs səsim gəlir artıq. Telefonu burada hazır edərək bölümünə görə. İndi isə keçək. Bu necə gəlmədi ki? Bir dəqiqə gözləyin, mən bunu ayarlayım. Burada diyansın. Da burada diyansın. Necə yaxşı olar. Belə. Deməli, birinci məsələmizə baxaq. Aha. Məncə artıq görünür. Görünməlidir də. Həmişə yala. Deməli, bütün hamısına bir-bir baxacam. Yəni, kim işləyə bilməyibsə. Baxaq görək, birinci məsələmiz nədir? Birinci açım buranı, məsələlərini məndə kitabda. Deməli, A borusu 2V həcimli hovuzu 4 saata doldurur. B borusu isə 3V həcimli hovuzu 8 saata boşaldır. İki boru birlikdə işləsələr bu hovuzu neçə saata doldurarlar? Uşaqlar, əgər birində 2V həcimli, birində isə 3V həcimlidən danışırsa, deməli, mən bunların elə etməliyəm ki, eyni həcimdə olan borunu neçə saata doldurduqlarını bilməliyəm və yaxud boşaltdıqlarını bilməliyəm. A borusu, birinci A borusunu yazıram. Deməli, 2V həcimlini 4 saata doldurursa, yəni 2 ilə 3-ün uşaqlar, əkubu nədir? Əkubu 6-dır, düzdür. Onu mən taparam, bəs 6V həcimlini neçə saata doldurar? Tənasüb qururam. 2V vur. Əgər bura 3 dəfə artsa, deməli burada 3 dəfə artıb, bura 12 olacaq. Deməli 6V həcmini 12 saata doldurar. B isə yazıb ki, 3V həcmini 8 saata boşaldır. 3V nə qədər 8 saata boşaldırsa, bəs 6V həcmini neçə saata boşaldır? Bu 2 dəfə artıb, da 2 dəfə artıb, 16 olacaq. Yəni tənasüb kimi də 16 saata nəyinir? Boşaldır. Bu isə doldurar. Düzdür? Deməli, və mən artıq nə yiyəcəm? Eyni həcimdə, yəni bilirsiniz necə, siz yaza bilərdiniz ki, misal üçün, 4-də 1 çıx 8 əmir. Mən elə yaza bilmərəm, çünki birinə 2V, birinə 3V-dən danışılır deyəni, mən onların hər ikisini də eyni həcimliyə gətirməliydim. 6V-ni bu 12 saatda doldurub, bu 6V-ni 16 saatda boşaldır. Artıq mən bundan sonra nə yazaram? 1 böl 12, yəni A-nı işləmə qabiliyyəti nədir? 12-də 1, B-nin işləmə qabiliyyəti nədir? 16-da 1. Bu doldurduğu üçün müsbətdir, bu boşaltdığı üçün çıxma olacaq. 12-də 1 çıx, 16-da 1. O deyil, 48-də 1.
C də bərabərdir 48. Bu da nə variantımızdır? Y variantımızdır. Sonra cavab Y bəndi. Sonra ikinci misal. İkinci misalda su ilə dolu qab A qram, yarısı su ilə dolu qab A qramdır. Yarısı su ilə dolu olan qab isə B qramdır. Düzdür, boş qabın çəkisi. Bax, görün nədir? Yarısı su ilə dolu qab. Bax, ümumi deməli suyun miqdarı nə qədədir? A-dır. Düzdür, su ilə, bax, görün nə deyir? Su ilə, yarısı su ilə dolu qab isə, əgər yarısı su ilə dolu olan qab B qramdırsa, bəs tamı nə qədər olacaq? Əgər yarısı B isə, opşi nə qədər olacaq? 2B, düzdürmü? Onda su ilə qabın həcmi nə qədədir? 2B-dir. Mənə deyir ki, qabın saf kilosu nə qədədir? Əgər su ilə, su ilə qabın çəkisi 2B isə, suyun da çəkisi A-dırsa, onda suyun çəkisini A yazıram. A üstə gəl qab bərabərdir 2B-yə. Qab da bərabərdir 2B çıxaq A-ya. Bu nə variantıdır? Y variantıdır. Sonra üçüncü misal. Burada da misal da keçirdim. Cavab 3-də Y variantı. Sonra. Görünmür. Üçdə. Üçdə deyir ki, 6-da 5 hissəsi su ilə dolu qabdan, yəni 6-da 5 mən opşi çəkimi x götürəm. 6-da 5-i su ilə dolu qabdan 2 stəkan boşaltdım. Yəni çıxıram 2-ni. Sonra qabın 2-də 1 qədər neynədim? Su qaldı. Bax, deyir ki, 6-da 5 hissəsi su ilə dolu qabdan 2 stəkan götürdükdən sonra 2-də 1 su qədər, yəni 2-də 1 qədər su qalır. Bax, x-ın 6-da 5-i su ilə dolu qabdan 2 stəkan götürdüm. Axırda gördüm ki, həmin qabın 2-də 1 qədər su qalıb. Bu qədər. Bunu artıq hesablarım. 5x çıxaq 12 bərabərdir 3x. 2x bərabərdir 12. X-ın bərabərdir 6-ya. Bu nə variantıdır? B variantıdır. Burada gördüyünüz kimi hissə məsələləri də var idi. Ümumi həcmi 42 litr olan, bax 42 litrdir opşi. Mənə deyir ki, 6-da 5-i suyu başqa bir qaba boşaltdıqda. Başqa bir qaba boşaltdıqda həmin qabın 7-də 5 hissəsi, baxın, 2 dənə qab var, düzdür. Birinci qab 42 litrdir, ikinci qab bilmirəm. Nə qulaqsa? Deyir 42 litrin 6-da 5-ini boşaltdıq. Görə 6-da 5-i nə qədədir? 6-da 5-i nə qədər imiş? 35. Deyir ki, 6-da 5-ini, yəni 35 litri ikinci qaba boşaltdıqda, yəni bunun üzərinə gəlir. 35 litr gələndə bu 35, 35, bu 35. Bu ikinci qabın, yəni deyək ki, x-ın neçədə bir hissəsini təşkil edirmiş? 7-də 5-ini təşkil edirmiş. Yəni deyir ki, bu 42 litrin 35-i, yəni 6-da 5-i, yəni 35 elədimi? Bu 35 ikinci qabın 7-də 5 hissəsi imiş. Buradan da x-ı tapıram, 49. Bu nə variantıdır? B variantıdır. Sonra. Aha. 5. Aha, əla görünür. 5. Şagirdin 3 fəndən aldığı orta bal. Şagirdin 3 fəndən aldığı orta bal 165-dir. Əgər orta bal deyirsə, biz necə tapırdı? Misal üçün, x bölək nə qədər fəndən veribsə, düzdürmü? Deyir, 5 fəndən verib də deyirsə. Yox, 3 fəndən düz yazmışdım da. 3 fəndən orta balı 55-dir. Onda opşi nə qədər toplayıb bu? 165. Sonra mənə deyir ki, riyaziyyatdan aldığı balı əlavə etsin. Artıq nə, yəni neçə dənə fən olur? 4 dənə fən olur. Çünki riyaziyyatdan üzə imtahana girib. Yəni artıq 4 dənə fən olub. Düzdür. Deyir, həmin riyaziyyat fənində əlavə etsə, həmin vaxtı 63 olacaq. Orta balı 4 dənə fən niyə görə yazdım? Çünki bayaq 3 dənədir. 1 dənə fən gələndə 4 dənə fən etdi. Y-də bərabər deyir. 252 düzdür. Bəs yaxşı, niyə əvvəl bu qədər idi, sonra bu qədər oldu? Çünki nə əlavə olundu? Riyaziyyat fənni.
Yəni 165 balın üzərinə riyaziyyat fənni əlavə olundu, 252 alındı. Riyaziyyat fənnini də tapmaq istəsən, bunu çıxarıq. O da eləyir 87 bal. Cavab B bəndim. 5-ci sualda 6. Boya istehsal edərkən ABC maddələri. Baxın, burada belə bir şey yazılıb. A böl B bərabərdir 3-də 1. C böl A bərabərdir 5-də 1. Bir dənə buradan A-nı taba. A bərabər nəyə? 3B-yə. C bərabərdir nəyə? 5A-ya. Yox, C bərabərdir. Qəbələ yazıq. A bərabərdir nəyə? Bəlkə C kimi yazsaq daha yaxşı olar. Deməli, A bərabərdir 5C-yə. Hə də A da bərabərdir 5C-yə. Düzü, məndən bunu istəyir də. A üstə gəl, B üstə gəl, C-ni. Mənə çünki deyir ki, bütün yəni 210 qramlıq boya istehsal edilir. Yəni, opşi nə qədədir bulan qramı? 210-a bərabərdir. Artıq nə indirəm mən? Hesablamağa keçirəm. Necə hesablamaq? Misal üçün, C, yəni hamısını C ilə əvəzləyəcəm. Necə? Hamısını C ilə əvəzləyəcəm. Bax, burada C-nin yerinə nə yazacağım? A bərabərdir 5-sə. Burada amma səhv yazmışam. 3A bərabərdir B olmalıdır. Gözümdən yayınıb. Burada C qalır yerində C kimi. Plus. B-nin yerinə 3A deyilmi? Düzdür. Mən burada A-nı yenə 5C qoyarım. Yəni, nə yazaram burada A-nı yerinə? 3 vur 5C. Onda nəyə bərabər olur? B-yə. Hamısını C-yə gətirəcəm. B-nin yerinə onda nə yazacağım? 15C. A-dakı axı mən bilirəm 5C deməkdir. Şəh. Bərabər nəyə? 210-a. 21-sə bərabərdir 210-a. S də bərabərdir 10-a. Mənə S-ni tapdım 10. Mənə nə deyir? A-dan nə qədər qram götürmək lazımdır? A-nın qramını istəyir. Məndə də bax, S ilə A arasında belə bir əlaqə var. Daxı, A bərabərdir 5 vur S. S 10-sa 5 vur 10 nə qədər edəcək? 50. 50 edəcək. Altını yazdıq. Yetdi. 5-ci imtihandan 5-ci imtihanı topladığı bala görə orta qiyməti 74-dən 70-ə enib. Aha. 74-dən 70-ə enib. Deməli, uşaqlar, nə demək istəyir? Yəni, 5-ci imtihana görə. Yəni, 5-ci imtihana görə o deməkdir ki, yəni, əvvəl 4 dənə imtihanın qiyməti, yəni, orta qiyməti nə qədərdir? 74-üymüş. Yəni, deyir ki, əvvəl 4 dənə imtihana görə orta qiyməti nə qədərdirmiş? 74-üymüş. Sonra bir dənə fənə əlavə olundu. Yəni, 5 dənə fənə oldu. 5 dənə fənə olandan sonra 70 oldu. Düzdür. Buna bunun arasında nə var? Bir dənə fən var. Nə gəl onu tapacaq? Birinci, əvvəl bütün balı nə qədərmiş? 74-ü 4-ə vuracaq. Neçə eləyəcək? 74 vur 4. 296. İndi sonra 5 fən olanda orta qiymət neçə oldu? 350. Yəni, burada 4 dənə imtihana vermişdi. Burada isə 5 dənə imtihanı. Yəni, bir dənə 5-ci imtihanın balını istəyir mənə. 5-ci imtihan bərabərdir. Sonraki qiymət, yəni 350 çıxaq, ilkin qiyməti 296. Bu neçə edəcək? Cavab 54 A variantı. A bəndi. Sonra hamısını bir-bir izah edəcəm. Yəni bizim bugünlərim çox vaxtımız keçəcək burada. Görək görünürmü bu hissə? Bir də mən studiyada baxım. Ha, görünür. 8. 8-dədir ki, birinci boru dəqiqədə 12 litr, 2, bax, birinci boru 12 litr, ikinci boru 20, bax, ikinci boru isə birincidən 4-də 3-ü qədər çox. Bax, birincidən, yəni 12-nin 4-də 3-ü qədər çox. Demir, 12-nin 4-də 3-ü. Deyir ki, 12-nin üzərinə gəl, 12-nin 4-də 3-ü qədər çox. O da hesablandı 12 vur 9 edilir 21. Deməli, birinci boru 12 litr, ikinci boru 21 litrə qədər çox su axar. Hər iki boru eyni anda vaxta açılır, sonra bir dəqiqə sonra bağlanır. Bu zaman hovuzun onda 3-ü qədər su dolur. Yəni, birincidə nə qədər axı 12 litr, ikincidə nə qədər açılır 21 litr, bir dəqiqə açılıblar. Nəsə oldu?
bir dəqiqə açılıblar və axırda görüblər ki, hovuzun neçədə bir hissəsi dolub, onda 3 qədər hissəsi dolub. Uşaqlar, mənim internetim gedib gəlmir ki. Axırda görürük ki, 10'da 3'ü qədər dolub. Burada 33 bərabərdir 10'da 3 x. X'ə bərabərdir 110. 110, o da C variantımızdır. Kim varsa canlıda zəhmət olması bildirsin. Yəni, yenə qırılır internet. 9. Eyni gücə malik 2 boru birlikdə havuzun yarısını 6 gün. Çox yaxşı məsəldir. Uşaqlar, indi diqqətlə qulaqsın. Bax, 2 borudur. Mənə deyir ki, eyni gücə malikdir. Yarısını 2 boru, 2 boru. Yarısını, yəni 2-də 1 hissəsini 6 günə doldurur. Bəs mən desəm ki, tam hissəsini neçə günə doldurar? 12. Düzdür? İndi dən qulaqsın. 2 boru 12 günə doldurar. Ha? Bəs yaxşı. 2 boru tam hissəni 12 günə doldurursa, 1 boru neçə günə doldurar? Bu cənə olur? Tərs, mütənasib. Tərs, mütənasib olan nə edir? Yan-yana vurub. Diqqətlə fikir verin, usta məsələsi var. Yəni, 2 boru tez işləyəcək. 2 boru işləyib 12 saatı görürsə bu işi, 1 boru neçə günə işləyər? Əlbəttə ki, nə edir? Daha çox zamanı, düzdürmü? Ona görə tərs, mütənasib olsun, buradan x-i 24. Deməli, 1 borumuz nə qədər vaxt işləyir? 24 günə. Mənə deyir ki, borulardan biri bir gün gec başlayıb. Yəni, birinci boru x gün eləsəm, ikinci boru da bir gün gec, yəni x plus 1 olacaq. Deməli, nə edəcəm? Yazacağım ki, yəni, hər ikisinin işləmə qabiliyyəti nədir? 24-də 1-dir. Yəni, yazacağım ki, 24-dən 1 vur x plus, bu bir tərəf görünür. Yəni, birincinin işləmə qabiliyyəti vuraq. Günü, yəni 24-də 1 vur x, plus 24-dən 1 vur, nə neçə gün işləyib bu birisi? X plus 1, düzdürmü? Axırda nəyə bərabərdir? 1 tam işə bərabərdir. Mən də bunu x-i həll edənlə, x-imiz qiyməti 11 tam 10.5 edir. Mən buradan sadəcə olaraq bir dənə borunun işləmə qabiliyyətini tapmalıydım. İşləmə qabiliyyəti 24, biri x günə bitirib, biri x plus 1 günə, yəni 24-də 1, hər ikisində işləmə qabiliyyəti 24-də 1-dir. 24-də 1 bu x gün qədər işləyib, bu x plus 1 qədər işləyib və axırda ən son nəyə bərabərdir? Bütün tam işə bərabərdir. Buradan da x-imizi tapıb, 11 tam 10.5 cavab bəndi. 10-cu misal. Bunları diqqətlə, yaxşı-yaxşı yazın. Yəni, məndən məsələt odur ki, birinci özünüz yazın, sonra baxın videoya. Sonra 10. Bir işi birinci işçi 16, ikinci işçi isə 12, üçüncü işçi isə 24 günə bitirir. Aha, nə demək istəyir ki? Bax, birinci işçi 16 gün, düzdür. Mənə deyir ki, 16 gün. Mənə deyir ki, 8-də 5 hissəsini görüb. Bax, birinci işçi işin 8-də 5 hissəsini görüb qutarıb. Yəni, 16 bərabər nəyə? 8-də 5 hissəyə. Burada da x-imizin Bax, 16 bərabərdir. Neçə gün deyir? 16 deyir, opşi bütünlükdə işi görərdi. Lakin deyir, 8-də 5-in nə qədər günə görə, baxaq görə x-imizin qiyməti bərabərdir 10. Sonra deyir ki, ikinci işçi görünürdü. Hə, ikinci işçi isə 12 günə yerinə yetirə təklikdə. İkinci işçi isə 12 günə tam işi həll edirsə, mən deyirsək, qalan işin 3-də 2-si. Qalan işin 3-də 2-si nə qədədir? Qalan işin 3-də 2-si. Ümumiyyətlə, bəyaqlarım nə qədə iş görmüşdü? 8-də 5-i görmüşdü, düzdür. Qalan iş nə qədə qalır? 8-də 3, deyir, onun 3-dən 2-sini nə qədə günə görər? Baxaq görək. 3, 12 vur, bu 4, o da edir 3. Diqqətlə baxın, bu birinci işçi 16 günə, yəni tam işi görürsə, 5 yaşında nə qədər günə onun 8-də 5-ini görə. X bərabərdir, 10 tapdım. Sonra mənə deyir ki, ikinci işçi, burada 8-də 5-i işləndi, düzdürmü? Yerdə nə qədər qaldı? 8-də 3 qalan. Mənə deyir ki, ikinci işçi 12 günə tam işi bitirirsə, bəs qalan işin, yəni 8-də 3-ün 3-də 2-sini neçə günə bitirə? X-ə bərabərdir, buradan 3-ü alım. Sonra üçüncü işçi isə deyir ki,
İşçi isə deyir ki, bütün işi 24 günə bitirirəm mən. Bəs yaxşı, qalan işi neçə günə bitirərəm? İndi baxaq görə nə qədər qalıb? Burada, deməli, neçədə bir hissə gedib burada? Buradan 8-də 5-i gedib, düzdür, qoblası ilə. Buradan 8-də 5-i gedib, burada nə qədər gedib? 8-dən 2-si ixtisar aparanda. Burada 8-də 5 gedib, buradan 8-dən 2. 8-də 5 getdi, 8-də 2 getdi, yəni 8-də 7. Birdən də 8-də 7 çıxan neçədir? 8-dən bir hissəsi qalıb. Buradan da x-ımızın qiyməti yenə 3 edəcək. Bu, indi mənə deyir ki, iş cəmi neçə günə yekunlaşar? Bu, 10 günə bitirir. Bu, 3 günə, bu da isə 3 günə bitirəcək. Cəmi neçə edir? 16 gün. B variantı. Ayda, nə oldu? Elə bilim görünmədi. Ağac məsələsi. Ağac məsələsində mənə deyir ki, nə deyir? Kılımını, bitkilərinin uzunluqları uyğun olaraq 3, 6, 7, 28 cm. Hər il bitkilər 3 cm uzandı və neçə il isə keçir. Elə elək ki, kılımı bitkilərin uzunluqları cəmi bu N-nın uzunluğu cəminə bərabər olsun. Baxın uşaqlar, K-nın uzunluğu nə qədədir? 3. L-nın uzunluğu 6. Bir dənə var orada. M-nın uzunluğu nə qədədir? 7. Bunlar hər il 3 cm uzanıblar. Düzdür. Və neçə hissəyə keçir? Bu da 3 cm uzanır neçə hissə. Bu da 3 cm uzanır. Bu da 3 cm. Bunun üzərinə neçə x gəlməliyəm? 9x. Niyə görə? Bax, indi 9x-i yazmayaq deyə. Bu da 3x qədər uzanır. Çünki 3 cm uzanır və x il qədər. Düzdür mü? Bu da 3 cm uzanır x il qədər. Bu da 3 cm uzanır x il qədər. Onda cəmi neçə edir? 9x. Yəni, buramı yazıram ki, üstə gəl 9x. Bərabərdir. N-nın uzunluğu. N-nın uzunluğu nə qədərdir normalda? 28 plus neçə x gəlməliyəm? 3x. Normal. Çünki bir dənə ağac daxı. Bir ağac x ilə 3 cm uzanır. Bu tənliyi həll edəndə 6x-in bərabərdir 12-yə, x-in qiyməti bərabərdir 2-yə, B variantı. Sonra 12, burası görünmürmüş ki. Yaza bilərsiniz. Sonra 12-ci misal, 12-ci misal görünür. Bir işi Aysel və Aynur birlikdə 40 günə. İndi gəlin biz birlik, bax, Aysel x gün işləyib, Aynur da y gün. Deyib, birlikdə 40 günə bitirir. Normalda, diqqətlə qulaqsın, normalda əgər bunların iş birlikləri, yəni daha da iş görmə qabiliyyəti eyni olsaydı, yəni bu da x olsaydı, bu da x olsaydı, baxaq görə necə olmalıydı. Yəni, bunlar əgər ikisi birlikdə, 12-də tərs mütənasibdir. Əgər ikisi birlikdə 40 günə bitirirsə, biri neçə günə bitirir? Əlbəttə ki, tərs mütənasib olub 80-ə bərabər olacaq. Düzdür, normalda bu da 80 günə qutarmalıydı, bu da 80 günə qutarmalıydı. Əgər hər ikisə x olsaydı. Lakin mənə belə bir şərt deyir, x-ın qiyməti y-dən böyükdür. Normalda bu da 80 olmalıdır, bu da 80 olmalıdır. Düzdür, x amma y-dən böyükdür. Deməli, əgər bu böyükdürsə, 80-dən yuxarı qiymətləri götürməliyəm. Yaxşı mı? Yuxarı. 80-dən böyük qiymətin variantlara baxıb görürəm ki, 81-dir. Şəhələ, orada 81 yox. Deyək, 82 versəyədi. Onu götür. Yəni, 80-dən yuxarı. Hər hansı bir dənə variant verəcəkdim və onu götürəcəkdim. Yaxşı mı? Əgər mənə y-ı soysaydı, bu şərt daxilində, onu 80-dən aşağı variantda götürmüş olacaqdım. Hər bir halda bir dənə variant verir. A borusu boş havuzun 4-də 3 hissəsini 6-ya. Baxaq görə A borusu tam işi neçə günə qurtarır, neçə saata qurtarır. A borusu 4-də 3-ü 6 saata doldursa, tam işi neçə saata doldurar? X-ımızın qiyməti düzmü tənasibdir. Buradan 8-ə bərabərdir. B borusu yarısını, yəni 2-də 1-ni 6 saata doldursa, tam işi neçə saata doldurar? Yenə düzmü tənasib x-ımızın qiyməti 12-dir. C borusu 24 saata boşaldı. C isə normal olaraq bilirik ki, 24 saata boşaldı. Bax, A doldurur, yaxşıdır. B doldurur, yaxşıdır. C isə nə inir? Boşaldır. Deməli, 3-ü birlikdə işləyib.
3'ü birlikdə eyni zamanda işləyir. Yəni 8-də 1 plus 12-də 1 çıx 24-də və bu üçünü birlikdə 1 saat işləməsi. Çünki ne? Sürətlər 1-dir. Deyir 2 saat işləyiblər. Vur 2. Bunu da cavab eləyəcək. Bərabərdir. Bu da bərabərdir. 1 böl S-yə. Buradan da S-imizin. Nə deyir orada? Hovuzun hansı hissəsi dolar? Hə. Qobidən bu hesablayaq. 24-dən 3, üstə gəl 2, çıx 1, vur 2. O da eləyir neçə? 24-də 5-dən 1 çıxanda 4, vur 2. O da eləyir 3-dən 1 hissəsi. 3-də 1 hissəsi nə olar uşaqlar? Dolarmış normalda. Normalda 3-dən 1 hissəsi dolarmış. Mənə neyin nə deyir? Nə qədər hissə boş qalır? Bunlar 3-ü birlikdə 2 saat işləyəndə 3-də 1 qədər hissəsi dolurmuş. Amma nə qədər boş hissə qaldığını soruşsalar 1-dən 3-də 1 çıxıb cavab 3-dən 2-sini tapmış olaram. Bu da bu qədər. 13. Sonra növbəti səhifəmizi keçirik. Yəqin ki, başa düşərsiniz. Uşaqlar, 14. 14-ü xatırladınız. Mən hissə hovuz məsələlərini sizə izah edəndə belə bir tipi yazdırmışdım həllini. Əgər xatırlayırsınızsa. Bəli, bəli. Hamısına bir-bir baxacağım. Hamısına bir-bir baxacağım ki, amma elə ola bilər ki, misal üçün, indi imtihandasınız da. İstəyirəm ki, hamısına bir-bir baxım. Yəni, fərqi yoxdur uşaqlar. İndi dərsdə iştirak edə bilərsiniz, iştirak etməyə də bilərsiniz. Bu sizin fikriniz. Çünki əgər sabah imtihanınız varsa, ev yox çıxa bilərsiniz. Mən onsuz da bunların hamısını çəkib qoyacağım. Çəkib qoyacağım. Lakin imtihanınız yoxdur, yəni birlikdə baxa bilərik. Sonra 14-cü sual. 14-cü sual mən bunu bir başqa variantda, yəni eyni şeydə izah etmişdim. A borusu, daha doğrusu A və B borulu ayrı-ayrılıqda 12 saata doldurur. A və B boru şəkli də var. A və B borusu 12 saata, bu da 12 saata neyinir? Doldurur. Buradan ortadan bir krantımız var. O isə neyinir? Boşaldır. Neçə saata deyir? C borusu tam hovuzu 12 saata neyinir? Boşaldır. Uşaqlar, indi gəlin sizə bir şey deyim. Mən əgər burada C krantım varsa, buradan uşaqlar, S krantı qobidən biraz eləyim. Hə, burada ortada belə bir krant var. Yəni, burada yarı-yarı hissəni tapıb sonra toplayacaq. Və bu yarı hissəyə, aşağıya hansı borular təsir edir? Ancaq A və B. Desəz ki, niyə müəllim? Çünki burada S təsir etmir. Niyə? Çünki S yarıda verib, ancaq yuxarını boşaldır. Aşağıya, yaxı, deşik yoxdur. Ancaq burada yarıda deşik var deyə yuxarını ancaq boşalır. Deməli, ancaq aşağıya kimlər təsir edir? A və B. Yuxarıya kimlər təsir edir? Həm A, həm B, həm də ki S. Yəni A da olur, B da olur, S isə boşalır. Bura həm A, həm B, həm S. İndi gəlin birinci aşağını tapa. İndi uşaqlar, diqqətlə baxın. Əgər A borusu tam hovuzu 12 saata doldurursa, yarısını nə qədərə doldurur? Çünki ayrı-ayrıqda tapmalıyam. Yəni yarısını nə qədərə doldurur? 6-da 1. B borusu tam hovuzu 12 saatı doldursa, yarısını nə qədər saatı doldurur? 6-da 1. Bunu hesablayırıq. 6-dan 2, bu da edir 3-dən 1, bərabərdir 1 böl S-yə. S-imizin qiyməti 3 saatdır. Deməli, yarısını neçə saatı doldurur? 3 saatı. İndi isə yuxarısına baxa. Bura həm A, həm B, həm S. Deməli, A borusu 12 saatı opçunda doldurar, plus. B borusu tam... Uşaqlar, zəyət qazıymış. Yarısına isə tam hovuzu 12 saata boşaldırsa, yarı hovuzu neçə saata boşaldar? O da 6-da 1. Bu deyir neçə? 6-dan 1, bərabərdir 1 böl S-yə, S-imizin qiyməti 9-dur. Və burada, yəni bu yarısı 3 saata dolurmuş, bu biri yarısı isə 9 saata dolurmuş. 3-sə gəldi, əstəğfurullah, S-imizin qiyməti 6, mən opşu cavabı hesabladım. Mən niyə burada 9 yazdım ki? Opşu cavabı elimdə hesablayıb yazdım. S-imizin qiyməti burada 6-dır. Yəni, yarı isə 6 saatı, yarı isə 3 saatı dolurmuş. 3-sə gəl 6 cavab edir 9. O, internetim getmədi ki, çünki nəsə qurulamaq başlayır. Nə edirəm?
İnternet getmiyib ki. Davamlı olarak yani gəlin. Qırılma var. Sonra 15. On beşə baxaq. 15'te ne deyir burada? 15'te Aynur işi gündə 8 saat işləməklə 5 günə. Bax, Aynur. Günə 8 saat işləyib, 5 gün işləyib. Onda bu neçə saat işləmiş olur? Aynur, bax, təzdən deyirəm. Aynur, deməli, günə 8 saat işləyib və 5 gün işləyib. Onda neçə saat işləmiş olur bu Aynur? 40. Çünki ni, əgər bir günə 5 saat, daha doğrusu bir günə 8 saat işləyib, 5 günə də 40 saat işləyir. Yəni, Aynur 40 saat işləyibmiş. Tam işi 40 saatda görüb qutarar. Çinarə günə 8 saat işləyib, 12 günə. Düzdür, onda cəmi neçə saat işləyib? 5 vur 12, o da eləyəcək neçə? 60. Bir problem var. Canlıda. Yəni gözlüyü nəsə? Hə. Deməli, Çinarədəki 60-a, düzdürmü? 60-a. Yəni 60 saat işləyib. Deyir, ikisi birlikdə işin 2-də 1 hissəsini neçə saatda qurtarar? Deməli, ikisi birlikdə, yəni Aynur 40-da 1, üstəgəl Çinarə 60-dan 1. Deyir, neçə saat işləyərlər birlikdə? Axırda baxıb görsünlər ki, bu işin neçədə biri olunub, yarısı, yəni 2-də 1-i olunub. Buradan da ortaq məxrəc hesabı 120-də 5, vuraq x bərabərdir 2-də 1, x-imizin qiyməti isə buradan 12 çıxacaq. Bu nə variantı olacaq? B variantı olacaq. Bu qədər. Sonra 16-cı sual. 16-cı sualda mənə deyir, şirkətin işçilərinin 5-də 3-ü qadındır. Deməli, uşaqlar, şirkətdə 5-də 3-ü qadındırsa, qadın. 5-də 3-ü qadındır. 5-də 3-ü qadındır. Mənə deyir ki, qalanları isə kişidir. Mənə kişi olsun lazım deyir, çünki burada hamısının elə qadını soruşulur. Deyir, qadın işçilərin 4-də 3-ü ali savadlıdır. Yəni, bax, qadın işçilərin, 5-də 3-ü daxı qadın işçilər, 4-də 3-ü nədir? Savadlıdır. Savad. Bunu, bu qədər hissəsinin tavanı 20-dən neçə edir? 9-u. Deyir, qalanlar isə, qalan nə qədər qalıb? Obşu, qadınların sayı 5-də 3-dür. Bunun 20-dən 9-u nədir? Savadlıdırsa, baxaq görə, buna çıxaq görə neçədə bir hissəs qalır? 20-dən, 12-dən 9 çıxanda 3 hissəsi nəymiş? Savadsız imiş. Mənə də deyir ki, savadsızların, yəni savadda olmayanların sayı 9 nəfər, yəni 20-dən 3 x-ım nə qədər, nəyə bərabərdir? 9 nəfərə x-ımızın qiyməti 60. X-ımızın qiyməti 60 nəfər olur. Bu mənim nəyimdir? Bu məndə obşi orada iştirak edən işçilər. Yəni, həm qadın, həm kişi. Mənə deyir ki, ali savadlı qadınların sayını tap. Mən əgər x-ım 60-dırsa, mənə ali savadlı nə qədər? 20-dən 9 hissə, düzdür. Yəni, 60-ın 20-dən 9 hissəsini tapanda o da eləyəcək 3-ə vuranda 27 nəfər. O da eləyəcək C variantı. Sonra keçirin növbəti misala 17-yə. 17 görünür mü buradan? Yox, görünür. 17-yə keçək. Uşaqlar, 17-dir. Buğdanın miqdarı, deyir, ambarda düyü, buğda və çovdar var. Buğdanın miqdarı, asandı buradan. Deyir, buğdanın miqdarı, yəni B, buğda bərabərdir. Düyü və çovdarın miqdarının birlikdə cəminin 2 mislinə bərabərdir. 2 dəfə çoxdur. Ambarda 12 ton nə var? Çovdar var. Və mənə belə bir şərt deyir ki, çovdar və buğdanın birlikdə miqdarının 3-də 1-i qədər düyü var. Ya, mən artıq çovdara 2 dənə bax görsənliyim var. Mən 2 tənlikdə çovdarı
pozub yerine 12 yazacağım. Çovdarı pozub, çünkü axı çovdar 12'dir. Çovdarı pozacağım, 12 yazacağım. Sonra oy, çovdarı pozub yerine 12 yazacağım ve sonra sistem tənliyə gəlib çıxacağım. Bir dənə bunu sadələşdirək. Buğda bərabərdir 2 düyü üstə gəl 24. Bu nə toplamaydı da? 12-nin 3-də 1. 4 üstə gələk 3-də 1 buğda bərabərdir düyüyə. Burada mənə istəyirdi. Ambarda neçə ton düyü var? Düzdürmü? Baxaq görə. İndi deməli mən buğdanı gətirib bura qoyacağım. Buğdanı gətirib bura qoyacağım. Yəni buğdamı gətirib bura qoyanda 4 üstə gələk 2 vur. 4 üstə gələk 3-də 1 vuraq. Düz yazıram da. 4 üstə gələk 12 üstə gəlib, hədə düzdür. 4 üstə gəl, 3-də 1 vura. Buğdan yerinə 2 dənə düyü üstə gəl, 24 yazacağım. Bərabər də nəyə? Düyüyə. Düyü üstə gələ, 3-də 2 düyü plus 8 bərabərdir düyüyə. Düyün 11 təbii keçilərində 3-də 1 düyü bərabərdir 12-yə. Düyümüzün qiyməti 36 çıxır. Mənə də düyünü soruşurdu. Cavab nə variantı? B variantı. Sonra 18. Rahat bir misal idi. 18. A borusu havuzun. A borusu havuzun, boş havuzun 5-də 2-sini 6 saatə doldurur. İndi mən baxmaq, əgər A borusu havuz 5x-dir. Havuzun 5-də 2-sini 6 saatə doldurursa baxaq görə bütün bir havuz nə qədər imiş? 15 imiş. 3, 15. B borusu mənə deyir ki, 4-də 1 hissəsini 9 saata doldurur. Düzdür. Görək, 4-də 1 hissəsini baxaq görə, ya baxım görə neçə saat işləyib də. Əgər A borusu 5-də 2-sini 6 saata doldurursa, bax belə eləyik, deyil mi? A borusu 5-də 2-sini 6 saata doldurur, tamını nə qədər saata doldurar? Bu da belə deyil, yəni 15 saata doldurarmış tamı. Bu da ki, 4-də 1-ini 9 saata doldursa, tamını neçə saata doldurar? Bu da deyir 36 saata. Mənə söylədi ki, C borusu isə 5-də 1-ini 12 saata boşaldırsa, bu boşaldır. Boşaldırsa, tam hissəsi neçə saata boşaldır? O deyir 60. Sonra mənə deyir ki, üçü birlikdə işləyəndə havuzu neçə saata doldurar? Yəni, nə edəcəm? A neçə saat idi? 15-dən 1. B neçə saat idi? Görünür də hamısı. B neçə saata doldurar? 36-dan 1. C isə boşaldır. Yəni 60-a, 60-dan 1-ə. Bunu da hesablayanda ortaq məxrac 180 götürüb, 180-də 14 bərabərdir 1 böl C-yə. Daha doğrusu, yəni 1 böl şeydə, 1 böl nə istəyir? Hovuz neçə saatı dolar? 1 böl müəyyən bir kəmək, 1 böl Y-ə. Y-ımızın da qiyməti buradan çıxır ki, neçədir? 7-də 90. Bu da ki, D variantını açanla verəcək. Sonra, neçə var? 20, daha doğrusu 19. Şahin və Eldarın, sizə görünmür bu. Bir dənə göstərim sizə də. Yuxarıdadır. Oldu. Aha, misalımız artıq görünür. Şahin və Elşadın bankda bərabər pulu var. Yəni, hər ikisinin də nə qədər pulu var imiş? X, X. Mən sonra deyir ki, Şahin pulunun 3-də 2-sini aldı. Düzdür? Yəni, Şahin pulunun 3-də 2-sini götürdü. Yəni, çıx 3-də 2. Sonra deyir ki, yerinə 60 manat qoydu. Yerinə 60 manat qoydu. Sonra Elşad isə 60 manat pul qoydu. Ertəsi gün 3-də 2-sini, düz oxudum mən, 60 manat pul qoydu. Ertəsi gün isə 3-də 2 qədər, sonra deyir ki, ertəsi gün isə həmin pulun, yəni bax burada qalan pulun
neçə birini götürdü. Burada qalan pulun 3-dən 2-sini götürür. Yəni yerdə nə qədər pul qaldı? 3-dən 1 hissəsi qədər pul qaldı. Bax bunun pulu nə qədər oldu? 3-1x üstəgəl 60 oldu. Bunun pulu nə qədər oldu? 3-1x üstəgəl 20 oldu. Düzdür? Onda Şahinin buna bunu müqayisə edəndə Şahinin pulu bundan nə qədər çoxdur? Şahin 40 manat Elşaddan çoxdur. Bu deməndə C variantı uyğun gəlir. C variantı açım göstərim. Baxın, Şahinin pulu Elşadın pulundan 60 manat, daha doğrusu 40 manat çoxdur. Uşaqlar, bax bunu bir dənə təzədən təkrarlayım Elşadı. Bax Elşad 60 manat pul qoydu. X üstəgəl 60. Sonra deyir ki, ertəsi gün pulunun, axı məndə pul X plus 60-dır, 3-də 2-sini aldı. Onda deməli həmin pul nə qədər yerdə qalıb? 3-də 1-i. Bunu hesablayanda bu Şahin bundan 40 manat çox olur. 20 20 Bir xəstəxanada həkim və tibb bacılarının ümumi sayı, yəni pis pozmuşam. Yəni həkimlərin plus tibb bacılarının sayı nə qədərdir? 50-dir. Və mənə orada belə bir cümlə deyir. Tibb bacılarının sayının həkimlərin sayına olan nisbəti 4-ə bərabərdir. Onda tibb bacıları nəyə bərabərdir? 4 vur həkimə. Yəni 4 dəfə çoxdur. Burada gəlib hesablayanda həkim üstəgəl tibb bacısını, yəni 4 vur həkim yazanda 50. Burada 5 həkim bərabərdir 50-yə. Həkimlərin sayı 10-dur. Həkimlərə gəl sayı 10-dursa, gəlib bura qoyanda tibb bacıların da sayı 40 çıxacaq. Üzümü. Sonra mənə deyir ki, nə deyir burada? Qadın işçilər, nədir? Qadın işçilərin kişi işçilərinin sayına olan nisbəti 9-a bərabər. İndi bir dənə bunu gəlin hesablayaq. Qadın, ümumiyyətlə, yəni işçilər, yəni qadın və kişilərdən var. Yəni qadın üstəgəl kişilər bərabərdir 50-yə, normal. Çünki 50-dən işçi var axı. Burada indi mənə deyir ki, qadın işçilərin, kişi işçilərinin sayına olan nisbəti 9-a bərabərdir. Yəni qadınlar 9 vur kişiyə bərabərdir. Gətir buranı 9 vur kişi üstəgəl kişi bərabərdir 50-yə. Kişinin qiyməti 10-dur. Qadınlar da sayı neçəyə bərabərdir? Nə gözləyirəm? 10-a bərabərdir 50-yə. 50 böl 10-a neçədir? 5. Səhv bölmüşəm. Qadın işçilərin də sayı 45-ə bərabər. Bundan sonra artıq əsas məqamı gələcək. İndi mənə deyir ki, xəstəxanada neçə qadın həkim var? İndi bir dənə qulaq asaq. İndi mən nəyə nəyin altından yazım ki, daha yaxşı olsun. Neçə dənə qadın həkim var? Deməli, neçə dənə qadın həkim var? Baxa, kişi var, qadınlar var. Düzdür, kişilərin sayı 5-dir, qadınların sayı 45-dir. İndi qulaq asaq. Mən də əlimdə nə var? 10 dənə həkim var, neçə dənə tibb bacısı var? 40 dənə. Mən tibb bacılarının hamısını qadına verirəm. Düzdürmə? Tibb bacılarını qadına verəndə, yəni mütləqli şəkildə xəstəxanada neçə qadın həkim, neçə qadın həkim var? Tibb bacılarını 40-ını buna verəndə, düzdürmü? Onda, yəni tibb bacısı 40 dənə tibb bacısı olur, qadın 5 dənə sənə olur, həkimim olur. Deməli, 5 dənədə elə kişi həkim var imiş. Məndən də nəyəsə olsun, xəstəxanada neçə qadın həkim var? Cavab B variantı, 5 dənə həkimim var imiş qadın. Sonra 21. Görək görünür mü? 21, bəli görünür. Əgər uşaqlar nəsə birdən elə ola bilər ki, misal üçün mən kompüterin ekranı görürüm, birdən elə ola bilər ki, nəsə internet gedər, öz-özümə danışmış olaram, bu zəhmət olmasa mənə bildirə. Necə bildirin? Yəni, WhatsApp-da falan yazın ki, müəllim, belə bir şey oldu. Mənə deyir ki, 21-də satıcı 1 kilogramını 2 manata alıb. Yəni, 2 manat pul xərcləyib. 2 manatı alıb, 2 manat pul xərcləyib. Düzdür. Sonra mənə deyir ki, 5-də 1 hissəsini 1 kilograma satdı. 5-də 1 hissəsini 1 kilogram 1 manata satdı. Yəni, 5-də 1 pul qədər satdı. Düzdür. Sonra mənə deyir ki, qalan almaların 1 kilogramını neçə manatdan, bax, nə qulaq as. O pişi 1 kilogramını 2 manata alıb. Düzdür. O pişi 1 kilogramını 2 manata alıb. Mənə deyir ki, 5-də 1 sən, yəni 5-də 1 hissəsini 1 manatdan satıb. Yəni, 5-də 1 vur neçə manat? 1 manat, düzdür mü? Mənə deyir ki, qalan hissə, əgər 5-də 1 hissəsi 1 manatdan satıbsa, qalan hissə nə qədədir? 5-də 4. 5-də 4 hissəsini neçə manatdan satar?
Və axırda el eləsin ki, aldığı pulla satdığı pul qiyməti bərabər olsun. Yəni 2 manat, axı deyir kilosun 2 manatdır. Yəni 2 vur 1. Axı deyir 1 kiloqram 2 manatdan almışam da. Yəni 2 vur 1 bərabərdir. Deyir 5-də 1-ni 1 manatdan deyir 5-də 4-ünü neçə manatdan satsın ki, bu pullar bir-birinə bərabər olsun. Bunu da hesablayanda neçə edəcək? 5-dən 9 bərabərdir. 5-də 4x-a x-imizin qiyməti 2,25. Cavab variantı B variantı idi. 22-də sonra biraz təvəqqə göz oy bağışlayın. Cavab B variantı 22 var. 22. Ülvinin yaşı, atasının yaşı. Ay, burada da yaş məsələsi var. Görürsün uşaqlar. Ülvinin yaşı. Atasının yaşının 3-də 1-i. Qardaşının yaşı 6-7-dən bərabərdir. Gəlin belə bir şey eləyəm. Deməli, bax, Ülvinin yaşı atasının yaşının 3-də 1-i. Yəni, nə deməsə, ata Ülvidən neçə yaş böyükdür? 3x-dir. Bu x-dirsə Ülvi, ata neçə x olacaq? 3x, yəni 3 dəfə böyükdür. Qardaşının yaşı isə 6-da 7-sinə. Yəni, tərsi qardaşı nəyə bərabərdir? 7-dən 6-sına. Düzdür. Deyib, qardaşı doğulduğu zaman... Qardaşı doğulduğu zaman atanın 30 yaşı vardı. Yəni, qardaşı, bu qardaşı 0 yaş olanda atasının 30 yaşı varmış. Yəni, qardaşının atası yaş, atasının arasında qədər fərq var? 30 fərq var. Yəni, qardaşının yaşının üzərinə 30 gələndə atasının yaşı edirmiş. Yəni, bu ata bundan 30 yaş böyükdür. Buradan da təniyi həll edəndə 6x + 210 bərabərdir 21x-a. 15x bərabərdir 210-a, x-imizin qiyməti 14 çıxır. Mənə də deyir ki, Ülvinin indi neçə yaşı var? Ülvinin axı x götürmüşəm, yəni x elə 14-də bərabərdir. Nə variantıdır? C variantı. Sonra 23. 23 uşaqla qəbula düşən misallardan biridir. Bəyək 22-ni vermək yadımdan çıxıb misalı. De, bu idi misal. 1-2 saniyə dayandırdım. İndi siz bunu yazarsınız. Yadımdan çıxıb. 23. Ata, ana, bacı. Bu düşüb uşaqlar. Ata, bacı, ana 5 dəfə. Aha. Bax, ata var. Ana var. Bacı var. Qardaş var. Diqqətlə qulaq asın. Mənə deyir ki, qardaş bacıdan 5 dəfə sürətli. Ata qardaşdan 3 dəfə sürətli. Ana bacıdan 9 dəfə sürətli işləyir. Deməli, əgər mən deyirsə ki, ana bacıdan 9 dəfə düzü 9 dəfə sürətli işləyir. Ana, ana bacıdan 9 dəfə sürətli işləyir. Əgər bacıya x versəm, ana bundan 9 dəfə sürətli işləyir. Yəni, bunun işləmə saati bundan azdır da 9 dəfə. Onu demək istəyir. Yəni, bu sürətli işləyib ki, bunu işləmə saati. Mən deyək ki, mən 10 saat işləyirəm, düzü. Sən isə məndən 2 dəfə sürətlisən. 2 dəfə sürətlisən, deməli sən tez qutaracaqsan da. Yəni 5 saat, yəni 10/2, 5. Ona görə burada x-i böldüm. Sonra mənə deyir ki, belə bir cümlə var idi orada. Qardaş bacıdan 5 dəfə nədir? Sürətlidir. Bacı x-sə qardaş bundan 5 dəfə sürətlidir. Yəni bu da x/5-dir. Sonra burada mənə bir cümlə var ki, ata qardaşdan 3 dəfə sürətli. Əgər qardaş x/5-dirsə 3 dəfə sürətli, yəni bu məxrəci 3-ə vuracaq x/15. Sonra mənə nə deyir? Mənə deyir ki, bunlar 4-ü və ailə 10 saatı işi yekunlaşdı. Yəni, bu 4-ü işləyəndə, yəni, əlbəttə bunun tərsinə baxıram, çünki bu işləmə saatlarıdır. 15/x + 4, 9/x + 1/x + 5/x. Necə həmişə saatı çevirmiş, məsəl üçün, 40 saati 1/40 yazmırıq mı? Elə. Bu 10 saat işləyə bilər, yəni 10-dan 1-ə. Buradan da x-imizin qiyməti 300 çıxacaq. Bu 300 nədir? Bizim x-imizin qiyməti. Sonra gətirib burada qoyuruq yerinə. Mənə nə deyir ki, ümumiyyətlə, gəl, yaxşı, qoyaq burada yerinə. 300-ü burada qoyanı 300/15 eləyə 20 saat işləyibmiş. Sonra bu 300/9 yumuş. Bu nəymiş? Facebook. Hə, bu nəymiş? 300 saat imiş. Bu nəymiş? 300/5, yəni promo ilə 60 yazaq. Düzdür, mənə indi nə deyir? Ata deyir işləmir. Daha doğrusu, qardaş bu işdə iştirak etməsəydi. Onlar işi neçə saatı görərdilər. İndi qardaşı hesablayamayacağım. Yəni, qardaşsız, qardaşsız.
Ata, ana, bacı işin birlikdə neçə saata görə? Yəni ata nə qədərdir? 20-dən 1, daha doğrusu 300-dən yazaq da olarmı? Yəni ortaq məxrəc 300/15. 300-dən yazaq ki, bir də ortaq məxrəci fikirləşməyə. Bu da ki, x/5 idi. 300/5 idi. Mənə deyir ki, ata, ana, bacı, üçü birlikdə işləsə. Ata nədir? 300/15 deyirəm, yəni onun tərsi. 15/300-dür. Ana nə qədər? 9/300-dür. Bacı nə qədərdir? 1/300-dür. Bunu hesablayanda 1/s-yə bərabərdir. 300, 15 = 25 bərabərdir 1/s-yə. Buradan da s-imizin qiyməti neçə çıxacaq? 12 çıxacaq. Yəni 12 saata 3-ü birlikdə işləyib qurtaramı cavab B bəndi. Maraqlı misallardan biri idi. Zəhmət olmasa təzdən-təzdən baxın. 24. Ağa, baba, cəli birlikdə işi 2 saata yerinə yetirirlər. Baba ağadan 3 dəfə. Baba var. Ağa var. Cəlil var. Düzdür? Deyir ki, baba ağadan 3 dəfə sürətli işləyir. Cəlil isə babadan 4 dəfə sürətli işləyir. Əgər uşaqlar baba ağadan 3 dəfə sürətli işləyirsə, yəni baba onun x/3. Əgər ağa x-dirsə, bu ona 3 dəfə sürətli işləyir. Bunu deməkdir. Cəlil isə babadan 4 dəfə Cəlil isə babadan 4 dəfə sürətli, yəni x/12. Mənə deyir ki, 4 dəfə sürətli işləyir. Cəlil olmasaydı işi neçə saatda qutarar. Və bir də deyir ki, uşaqlar, burada belə bir cümlə var da axı. Hə, deyir ki, ağa və baba və Cəlil birlikdə 2 saatda işi görüb qurtararlar. Mən bunu ekrana da verim. Siz görə bilərsiniz. Hə, bu misal idi. Deyir, ikisi birlikdə, hamısı birlikdə işləyir, yəni 2 saatı yerinə yetirir. Yəni toplayıram. 3/x + 1/x + 12/x = neçəyə? 2 saat işləyirlər. Yəni 2 də 1-ə. Burada nəyə bərabərdir? 16, daha doğrusu 13, hədə 16/x = 2 də 1-ə. X-in qiyməti neçədir? 32-yə. Burada gəlib yazanda bu 32/3-dür. Bu 32-dir. Bu isə nədir? 32/12-dir. Mənə deyir ki, Cəlil olmasaydı. Cəlil olmasa, onda bununla bu ikisinin cəmi tapacaq. Yəni 3/32, yəni tərsinə baxırıq da, 3/32/1/32 bərabərdir 1/s-yə. 32-də 4, s-nin qiyməti buradan 8 saat çıxacaq. Cavab A bəndi. Hal-hazırda canlıda kim var? Hal-hazırda canlıda kim var? A adlı işçi B adlı işçidən 2 dəfə, yenə sürət məsələdir uşaqlar. A var, B var, C var, D var. 4 dənə işçi var. A adlı işçi B adlı işçidən 2 dəfə sürətli. Yəni B-mizi x götürsə, bu da ona 2 dəfə sürətli. x/2-dir. C isə A-dan 3 dəfə sürətli. C isə A-dan 3 dəfə sürətli. x/6. Yəni 3-ə vuranda məxrəc o deməkdir. Daha doğrusu 3-ə bölürəm, o da eləyir x/6. Aha İskəndər, sən əgər imtahanın yoxdursa qal, çünki yəni bir də internetim gedə bilər. Ona görə boş-boşuna danışmayım. Sonra 4-ü birlikdə, sonra deyir ki, D işçisə S-dən 4 dəfə sürəti. Əgər bu x/6-sə, bu bundan 4 dəfə sürəti, yəni x/24-dür. Sonra mənə deyir ki, işi birlikdə bu 4-ü 3 saata görə. Bayaq ki, məsələ kimi. Tərsinə baxır. 2/x + 1/x + 6/x + 24/x = 3 saata, yəni 3-də 1-ə. Orta məxrəc x-i 3/6 = 9, 24, 33, 3-də 1, x-in qiyməti 99-dur. Gətirib burada yenə qoyuram yerinə. 99/2, 99/6. Ya bu qədər saat işləyiblər. Mənə deyir ki, C və D iştirak etmir. Yəni C və D iştirak etməsə, yəni burada nə qalır? A və B qalır. İndi A ilə B-nin işləmə qabiliyyətlərini yazıram. Bu 99/2 deyilmi? Yəni tərsi 2/99 + 1/99 = 1/S-yə. S-imizin qiyməti buradan çıxır 33-ə. Y variantı. Bu mənim 25-ci sualım. Zəhmət olmasa burdadır. Ekrana verdim. Sonra 26-cı sual. Boş çəlləyə. Aha, əla. Nəyəsə başa düşməsən, deyərsən, yaxşı.
Nə deyir burada? Deyir ki burada bu çələyə bir qədər su tökdülər. 26-cı sual. Boş bir çələyə bir qədər su tökdülər və onun ümumi ağırlığı 13 kiloqram oldu. Yəni su ilə çələyin kilosu nə qədər oldu? 13 kiloqram oldu. Sonra çələyə. Çələyə əvvəl töküləndən 4 dəfə artıq su töküldü. Yəni bax sonra çələyə əvvəlki sudan axı içərtdə axı bu su var idi. Deyir, o su qədər ondan amma 4 dəfə artığı töküldü. Düzdür? Və axırda 37 kiloqram oldu. İşə bunu nə edəcəm? Artıq sistem tənli. Su üstə gəl çəllək 13-dür. Su üstə gəl, daha doğrusu çən üstə gəl 5 su bərabərdir 13. Çəni gətirib burada qoyanda, yəni əvəzləmə edəndə 13 çıx su, üstə gəl 5 su bərabərdir 13-ə. Yox, 13 hardan aldıq? 37-yə 4 vur su bərabərdir. 37-dən 10 çıxanda 24. Suyun kilosu bərabərdir 6. Su 6-dır ya. Mənə nə deyir? Boş çəllə. Uşaqlar, burada su ilə çəllənin kilosu 13 deyilmi? Əgər suyum 6-dırsa, 6-ın üzərinə neçə gələndə 13 eləyər? Əlbəttə 7 gələndə. Yəni, burada çənimizin kilosu nə qədərdir? 7-dir. Cavab B variantı. Sonra burada 27-ci misalımız 27-də aşağı çəndirin. O da onun kimidir. 42 kiloqram su, 42 kiloqram su tutan çəndə. Yəni uşaqlar nə demək istəyir? 42 kiloqram su var. Daha doğrusu, yəni su tutur da içərisində su 42 kiloqram su tökmək olar. Yəni deyir ki, su tutan çəndə, onun ümumi ağırlığı. Bax, çəndlə suyun cəmi nə qədərdir? 29 kiloqram. Yəni ki, müəyyən qədər su var, onun üzərinə çəndlə kilosu 29 kiloqramdır. Mən nə deyir ki, çəndə olan suyun yarısı qədər. Yəni, bax, su. Çəndə olan su, bəyəxlərin müəyyən bir miqdar su götürmüşdüm. Deyir, çəndə olan su qədər. Onun yarısını gələndə çənd dolar. Bəyəxlərin belə bir şərt deyirdi. 42 kiloqram su tutur. Yəni 42 kiloqram nə tökmək olar? Su tutur. Və mənə deyir ki, və elə su tamamlandı. Bax, baxın. Birinci cümlə oxumayın. Yəni yarısına kimi oxu. Deyir ki, müəyyən qədər su var. Yəni və olan ümumi ağırlığı 29 kiloqram. Yəni çəndə suyun cəmi 29 kiloqramdır. Sonra mənə deyir ki, çəndə olan suyun miqdarı, yəni su üzərinə yarısı qədər gələndə çənd dolar. Çənd dolar axı bayaq dedi axı 42 kiloqram su tökmək olar. Yəni 42-yə bərabərdir. Burdan 3S bölü 2 bərabərdir 42. Suyumuzun qiyməti burdan 28 çıxır. Su 28-si gəlib burada suyun yerinə 28 çıxan yazanda çənin kilosu neçə kiloqram çıxır? 1 çıxır. A variantı 27. 28. Hər gün əvvəlki gündən 2 dəfə çox mal alıb və 5 gün yerinə yetirib. Əgər yük maşını hər gün İlk günkü, çox asan. Uşaqlar, 5 gün işləyib. Birinci gün, deyək ki, X-dır. İkinci gün, deyək ki, 2 dəfə ağır yükləşib. Yəni, 2 qız. Üçüncü gün, daha 2 dəfə artıb. 4X. Dördüncü gün, 2-yə vuranda 8X. Beşinci gün, 2-yə vuranda neçədir? 16X. Bir dənə, bunların cəmini tapaq. Cəmini tapaq. Çünki, deyək ki, əgər yük maşını hər gün 2 günkü qədər. Bunların cəmini tapaq neçədir? 31X. Düzdür ki, deyək ki, ilk günkü kimi işləsəydi, ilk gün nə qədər işləyib, X qədər işləsəydi, neçə dəfə olardı? 31 günə yekunlaşardı. Bu qədər. 3-də 2 hissəsi su ilə dolu. Yəni, bunu belə də edə bilərsiniz, uşaqlar, daha qısa. Yəni, hamısını elə promoyu X-a bölə belə də tapa bilərsiniz, yəni daha rahat. 3-də 2 hissəsi su ilə olan qabın 30. 30-a baxmalıyam. 3-də 2 hissəsi yox, belə deyil. Bir də gözləyin. Mən yenə göstərmədim ekranı. Uşaqlar, mən yenə ekranda göstərədim, yadımdan çıxdı. Uşaqlar, baxın, bu 28-ci sual idi. 28-i dedim mən sizə. Düzdür. Bunu misala baxın, sonra bayaq dediklərimi baxarsınız. Sonra 29. 3-də 2 hissəsi su ilə dolu olan qab, yəni 3-də 2 hissəsi su ilə olan dolu qabın bidonun çəkisi, yəni bidonla bərabər çəkisi neçəyə bərabərdir? 18 kiloqram.
8 su ile dolu olan qabın bidonla çəkisi birlikte 18 kilogramdır. Mən söyledim ki, bidonda suyun yarısı boşaldıqdan sonra bidonda nə qədər su var idi? Belə yazıq da bura su. Bidonda olan suyu qədər. Bax, bidonda nə qədər su var? 3-də 2 qədər düzdür. Deyir, onun yarısı boşaldı, yəni yarısı qaldı da. 3-də 2 vur, 3-də 2 vur 2-də 1 yazırım. Yəni 3-də 2-nin yarısı qaldı. Çünki yarısı çıxırsa yarısı qalıb. Və onunla birlikdə, bidonla birlikdə çəkisi 13 kiloqramdır. Şimdi bunu mən artıq sistem təliniyə gətirib həll etməliyəm. Deməli, burada elə bir bidonu tapıb gətirib burada qoyaram. 3-dən 2, bunu hesablayanda 6-dan 2 su üstə gəl. Bidon yerine burada 18 çıx 3-də 2 su yazacağım. 18 çıx 3-dən 2 su bərabərdir 13-ə. Bununla bunu hesablayıram. Buradan 3-də 2 vur 15. Buradan bidonun qiyməti neçə çıxacaq? Bidonun qiyməti yox, suyun qiyməti gəlin birinci tapaqda. 6-dan 2x bərabərdir neçəyə? 5-ə. Buradan da x-imizin qiyməti 15 çıxır. Yəni, mən burada suyun qiymətini 15 tapmış oluram. 15. Mənə ama deyir ki, bidonun çəkisinə qədərdir. Əgər suyun çəkisi 15 isə gətirib, hər hansı bir tənlikdə 15 yerinə qoyanda bidonun da çəkisi 8 çıxır. Cavab yebəndi. Bu ekranda görünürdü mü? Görək. Onda nəzarət etmək lazımdır. Aha. Sonra 30-cu misal. 30-cu misalda ipi ortadan, bax, uşaqlar, birinci ip bu qədərmiş. Sonra deyik, ipi ortadan qatlaladım. Belə oldu mu? Sonra deyik ki, qatlanmış ipi yenidən qatladım. Yəni, bax, bu ipi yenidən qatladım. Bunu qatlayanda belə oldu mu? Deyir, bunu iki hissəyə böldüm. Bunlar artıq mənə lazım deyir də, düzü. Deyir, bax, bax, bunu iki, bax, bunu ortadan kəstim. Ortadan kəsəndə kəstim. Belə alındı mı? Mənə deyir, neçə parça ip alındı? 1. Bax, buradan bura. 2. Sonra, baxın. 3. Sonra, 4. Sonra, 5. Cavab 5, D variantı. Şərti də təzən sizə verim. Baxın, bu da onun şərti. Sonra, indi 31-ə keçəcəyik. Maraqlı misal idi. Bu da belə bir tip imtihanı bəli düşüb. 31 uşaqlar yadımıza gəlirsə, bəyəxlərin buna aid işləmişdim. Elə eyni tipidir. 31. Mənə deyir ki, 31 aid bəyəx işləmişdim. Mənə deyir ki, 16, 14, 8-i 86 cm-də deyə. Neçə və hər il boyu 4 cm boyu uzanır. Deyir ki, ABC-nin uzunluğu AD-dən çox olsun, D-yə bərabər olsun da. 31, yəni yazıram ki, A 16-dır, B nə qədərdir 24, daha doğrusu 14, səhv oxudum, C nə qədərdir 8 və hərəsi 4-4 uzanırsa, yəni hərəsi 4 cm uzanırsa və neçə dənədir? 3 dənədir. Bax, yəni nə demək istəyirəm uşaqlar? Bu da 4 cm uzanır. Bu da 4 cm uzanır, bu da 4 cm uzanır. Neçə x elədir? 12 x. Yəni, 4-ü vuram 3x-ə də. Başa düşdünüz nə demək istədim? Və axırda bu nəyə bərabərdir? D-nin uzunluğuna bərabər. D-mizin uzunluğu nə qədər? 86 üstə gəl, neçə gəlməliyim? 4x gəlməliyim. Çünki hər ilə neçə cm uzanır? 4 cm uzanır. Buradan da bu tənliyi həll edəndə x-imizin qiyməti 6 çıxacaq. Yəni, 6 il var cavabda. Hə, D variant. Sonra birincidə ağ, digərindən qara top olan qutulardan birincidən 4 top götürüb. 30, neçəncim zəl 2. Mən deyək ki, birincidə bax, orada belə bir söz var. Axırıncı və əvvəlcə birinci qutudakı toplanan sayı, ikinci qutuda toplanan sayının 2 misli olduğunu nəzərə alsaq. Yəni deyir ki, birinci kutu, ikinci kutanın neçə dəfə böyükdür? 2 dəfə. Sonra indi misalı başdan oxuyuram. Birinci, kutuların birincisindən 4 dənə götürür, ikinciyə 3 əlavə etsə. Yəni, bax, bundan 4 dənə götürsəm, buna 3 dənə əlavə etsəm, bu kutudadakı toplan sayı nə olar? Bərabərləşir. X-imizin qiyməti 7-dir. Əgər x-imizin qiyməti 7-sə, ikinci qutda 7 dənəymiş, birinci qutda isə 14 dənəymiş.
Deyir ki, nə soruşur ki? Aa, başqa şey deyir. Deyir ki, alaraq yer dəyişmədən sonra qutularda nə qədər top qalar? Mənə demir, ha, ilkingi. Mənə deyir ki, yer dəyişmədən sonra. Bax, yer dəyişmə bunlardır da, düzdür. Burada nə deyirdi? 4 dənə X-imizin qiymətini tapdıq da. Deyir ki, birincidən 4 dənə götürmüşdüm. 14 dənə birinci qutuda var. 4 dənə götürən neçədən qalır? 10 dənə. Burada da 7 dənə var idi. 3 dənə əlavə etdi. Neçə dənə qaldı? 10 dənə. Bunun da cavabı 20 deyəcək. Çünki cəmini soruşur. Cavab var burada. Cavab sizə bəndi. Bəli. 33. Hovuzun əvvəlcə 5-də 2-si. Bu da hissə məsələsi və asandır. Hovuzun əvvəlcə 5-də 2-si. 5-də 2-si. Sonra qalan hissənin, qalan nə 5-də 2-si dolubsa, qalan hissə nə qədər qalıb? 5-də 3. Deyir, bu həmin hissənin 5-də 2 qədər su doldursa, sonra havuzu daha 24 litr su əlavə etsək, alınır axırda havuzun 5-də 4 hissəsi dolmuş olar. Baxın, görünür ekranımız. Hə, bax, 5-də 3-ünün deməli, dedi ki, əvvəl deyir, 5-də 2 hissəsini doldurdum. Sonra deyir ki, qalan hissə, qalan nə qədər qalıb 5-də 3-ü? Deyir, həmin hissənin 5-də 2-si qədər su doldurdum və üzərinə 24 litr su gəldim. Ən axırda gördüm ki, 5-də 4 hissəsi dolmuş. Buradan hesablamaları aparırıq. 25, ortaq məxrəc, 20 çıx, 10 çıx, 6 vur x, bərabərdir 24. X-ımızın qiyməti buradan çıxır neçə? 6-ya vuranda 6 vur. Neçə çıxır? 25-dən, 20-dən 10 çıxar, 25-dən 4x bərabərdir, 24. X-ımızın qiyməti 6-nı 25-ə vururuq. Hədə 6 vur 25, o da eləyir, 6 vur 25, o da eləyir 150, düzümü. Sonra mənə nə deyir? Sonra mənə deyir ki, buradan x-ımızın qiyməti 150-dir. Bu mənim opsi, mənim çənimin tonudur. Sonra cümlə axırını oxurum. Hovuzun 5-də 3 hissəsi nə qədər su tutur? Əgər məndə opsi hissəm 150-dirsə, 150-nin deyir 5-də 3-ü nəyə bərabərdir? O deyir 90-a. Bu qədər cavab B bəndi. Bu da maraqlı və asan suallardan biri idi. Sonra aşağı baxaq. 34. Yəni, hər şey normaldır uşaqlar. Yəni, səsim, görüntü. 34-də nə deyir? Aygün kitabın əvvəlcə 4-də, bu da onun kimidir. Aygün əvvəlcə kitabın 4-də 3 hissəsini. Sonra daha sonra qalan hissə. Əgər 4-də 3 oxuyubsa, qalan nə qədər qalıb? 4-də 1. Deyir, həmin bu 4-də 1 hissənin 8-də 3-ünü oxudu. Oxunan hissə 135 olduğuna görə, yəni bu hissə nə qədər imiş? 135 imiş. Bunu hesablayanda 32-dən 8-ə vuran 24 üstə gəl 3, x bərabərdir 135, öz yazdığımı oxuya bilmədim. 135, buradan da x-ımızın qiyməti neçə çıxır? Hesablayanda 160 çıxır. Düzdür, x-ımızın qiyməti 160 çıxır. Ən sona oxuyuram ki, Aygün kitabı bitirmək üçün daha neçə səhifə oxumalıdır? İndi uşaqlar, diqqətlə baxın. 160 opsi kitabımdır. Mənə deyir, axı, 135 səhifi oxuyub bu. Düzdür. 160-dan 135 çıxanda baxaq görə neçə səhif oxumalıymış? Daha 25 səhifə oxumalıymış. Sonra 35. Mənə deyir ki, Nicatla Nuranə bəhsə girirlər. Bəhsə girdik, yaxşı. Mənə deyir ki, Nicatın verdiyi sual birdir. Bax, orada belə bir sual verir. Mənə deyir ki, Nicat 22 sual verilib. Düzdür, yəni düz sualların cavabı üstə gəl. Səhv suallar 22 sualdır. Yəni, sayları 22-dir. Sonra mənə nə deyir? Mənə deyir ki, əgər düz cavab versən, 50 qəpik qazanacaqsan. Cavab verə bilməsən, 1 manat itirəcəksən və axırda 6 manat 50 qəpik pul qazan. Əgər, bax, bu düz saylar olsun, bu da ki, səhvlər olsun. Əgər düz cavab versəm, nə qədər uduram? 50 qəpik, yəni 0,5 vur x. Əgər səhv cavab versəm, 1 manat uduram, yəni çıx 1 vur y. Axı, çıxır, 1 manat uduram, ona görə çıxıram. Axırda nə qədər pul eləyib? 6 manat 50 qəpik, yəni 6,5. Vəsə, bu tənliyi artıq həll edirəm.
Buradan da alınır ki, bunu gətirib, y-i burada gətirib əvəzləsək, 0,5x çıx, 22 plus x bərabərdir 6,5, x-imizin qiyməti 19 çıxır, cavab D bəndi. Sonra 20-ci sual, daha doğrusu 36-cı sual, artıq o biri səhifə keçid etdik. Aha. Fuad pulun 4-də 1-ini xərc edir. Daha sonra 25, aha. Fuadın pulu 4-də 1-idir, deyir 4-də 1-ini xərc edim. Daha sonra 25 manatda xərclədiyinə görə və pulun 16.7-si qalır. Yəni 16.7 hissəsi qalır. Bu da edir opsiya neçə? Mənim opsiya mənim hissəm. Baxın, Fadın pulu bərabərdir. Onun 4-də 1 hissəsi üzərinə gəlir 25 manat, üzərinə qalır 16.7. Bax, elə bir 4-də 1-ini xərcləyib 25 manatı xərcləyib, artıda qalıb 16.7. Bu üçün cəmi mənim bütün pulumu verir də. Buradan da 5x bərabərdir 400, x-imizin qiyməti 80 çıxacaq. Bu da A variantımız edəcək. Artıq buna aid bayaqdan neçə dəfə yazdıq. 37. Əli bir işi 6 saata, Vəli isə 8 saata yekunlaşdırır. 3 saat birlikdə işlədikdən sonra Vəli qalan işi özünə... Aha, baxa görə, Əli 6 saata, Vəli isə neçə saata? 8 saata. Mənə deyir ki, 3 saat birlikdə işləyə bilər. Yəni, 6-dan 1 üstə gəl, 8-dən 1... Neçə saat işləyiblər? 3 saat işləyiblər. Düzdür. Mənə deyir ki, bax, gəl, baxaq görə neçədə bir hissəsi işlənilir. Buna aid mən məsələ yazmışdım sizə, xatırlayırsınızsa. 4-də 3 vur 3. O da eləcə 24-dən neçə eləcək? 24-dən 7, 3. 24-dən 21-i nə eləyiblər? Hissəsi görülüb. Bu görülmüş hissədir. Mən bunu yazdırmışdım dərsin izahında. Bundan əvvəlki videoda. Yəni, bu 24-dən 21 nə olub? Görülüb. Düzdür. Mən deyir ki, Vəli qalan işi öz iş görmə sürətini 2 dəfə azaldaraq tək başına yekunlaşdırır. İşi cəmi neçə saat yekunlaşdı? Deməli, indi qulaqsın. İndi mən baxıram ki, Vəli qalan işi neçə saat yekunlaşdı? Nə qədər qalıb? 24-dən 21 işlənibsə, 24-dən neçə iş qalıb? 3 iş qalıb, düzü. İndi yazıram ki, əgər bu Vəli tam işi, bir də ki, öz sürətində yazmalıyam. Əgər bu 8 saatə yekunlaşdırırsa, normalda 2 dəfə sürətini azaltsan, 16 saat işləmiş olacaq da. Düzü, bir dənə diqqətlə baxın məntiqə. Əgər bu işi normal sürətlə işləsə, 8 saatə bitirərmiş bu Vəli. Lakin, öz sürətini 2 dəfə azaltsa, bu normal olaraq yəni, bütün tam işi 16 saat, yəni daha gecə qutararmış. Daha gecə qutarmış, daha doğrusu 16-da 1 yaza. Bir işi 16-da 1-i görürsə, 24-də 3-ü neçə saatə görər? Yəni, 24-dən 3-ünü nə qədərə görmüş olar? Bunu edəndə, yəni baxın, belə bir hissə. Burada edəndə nə yazıram? Yəni, 16-dan, baxın, bir də məntiqə baxın, 16-dan bir sürətlə işləsəm, yəni 16-dan bir sürətlə neçə saat işləsəm, bu iş 24-də 3-ünü görmüş olaram. Diqqətlə baxın, mən nə dedim? 16-da bir sürətlə neçə saat işləsəm, 24-dən 3 hissəsi görülmüş olar. X-imizin qiyməti 2 çıxacaq. Deməli, bu Vəlidə qalan işi 2 saatı görüb. B əxlamda neçə saat işləmişdilər? 3 saat işləmişlərdir, yarısını düzü. Baxın, B əxlam 3 saat işləmişlər ikisi birlikdə. Vəli isə qalanını 2 saatə görür. Yəni, cəmi nə qədər işləyiblər? 3 də gəldi ki, yəni cəmi bütün işi görməyə 5 saat sərf ediblər. Bu da belə 38-ci sual artıq. 38. Bunu mən sizə dərsin izahını edəndə vermişəm. 37-ci misal tiplisini izah etmişdim. 38. Bir işçi bir günü 12 saat, sonraki gün əvvəlkinin yarısı qədər işlənməkdə 3 günə qurtarır. Mən baxıb görməliyəm ki, 38-ə. Əgər birinci gün 16 saat işləyib, 12 saat işləyibsə, 12 saat işləyibsə, ikinci də ki, 2 dəfə azdır, yəni 6, üçüncü də ki, 3 saat işləyib deməli. Mənə deyir ki, yəni cəmi neçə saat işləyib bu? 12, 6,
12, 6, 3. Neçə saat işləyib? 21 saat işləyib. Düzü, yəni 21 saatı tam bir işimdirsə, mən, yəni bu 21 saatı bu bir işçi edibsə, 3 işçi neçə saatı görəm? Bir işçi 21 saatı edib, 3 işçi neçə saatı görəmmiş? X-ımızın qiyməti burada, əlbəttə burada tərs mütənasib olduğu üçün 3x bərabər 21, x-ımızın qiyməti 7 saat edir. Yəni, normal olaraq, əgər bir işçi 21 saat görürsə, 3 işçi də daha tez saatı görər, 7 saat. Cavab B bəndidir. 38. 4-də 1-i qədər su ilə 39 ay, daha da 4-də 1-i su ilə dolu stəkanın çəkisi. Yəni, 4-də 1 su, üstə gəlinən stəkan, su, üstə gəl stəkan, neçə kilogramdır? 110 qramdır. 8-də 1 qədər su ilə dolu olanı isə stəkanın çəkisi isə 80 qramdır. Fişə, bu qədər. Buradan da yəni stəkanı gətirib bura qoyanda 8-də 1 su bərabərdir. Yəni tənliyəl edirəm də 30, suyun da çəkisi neçə edir? 240. Mən stəkanı tapmaq istəyirəmsə suyun çəkisini hər hansı bir tənlikdə qoyub stəkanı taparam. Buradan da stəkanın kilosu 50 edəcək. Yəni A variantı. Sıra. 40. Ədədin 5-də 1-i. Bax, ədədim x-dir. Onu deyir 5-də 1-i ilə. 5-də 2-sinin cəminə 4 əlavə etdikdə ədədin özü alınır. Bu qədər. Şu. Yəni, x-imizin qiyməti 10 çıxır. 41. Aslanın həftəlik ət tədarükünün 5-də 3 hissəsi istifadə olunduqdan sonra 140 kilogram ət qaldı. Yəni, belə deyində, 5-də 3-ü hissəsi üzəri 140 gəl, bərabər ilə x-a. Buradan da x-in qiyməti 350 çıxır. Və yaxud da ki, belə dedə bilərsən, 5-də 3 hissəsi istifadə olub, düzdür mü? Nə qədər hissə qalıb? 5-də 2 hissəsi deyir ki, 140 kilogramdır. Yəni, buradan da elə eyni işə çıxır, 350. Mən də opşi belə tapıram. Yəni, 5-də 3 hissəyəni 140 kilogram gəlinir, bütün ət edir, x-də 350. Hansısa rahatsa onu edə bilərsin. Yəni, hansı düşüncə? Rahatsa onu elə tipdə düşünə bilərsiniz, fərqi yoxdur. Ayşə ilə Arzu birlikdə 6 gün. Bir dənə düstur var, 1 böl A üstə gəl 1 böl B bərabərdir 1 böl C. Bunun əgər bu düsturu bilmirsə, zəhmət olun, bundan öncəki dərsimizə baxın. Arzu tək işi 15 günə görür. Yəni, arzuya nə demişə, B. Yəni, B-mizin qiyməti neçədir? 15 günə yetirirsə, Ayşəni tap. Yəni, A-yı tap. 1 böl A üstə gəl, 1 böl 15, bərabərdir 1 böl 6. Buradan da həll edib, A-mızın qiymətini, 42-ci saldı, A-mızın qiymətini 10 taparıq. Cavab B-yə bəndim. Sonra 43. 43 yaxşı görünür mü? Əla görünür. 43. 43-də mənə nə deyir? Deyir ki, malik pulunun 4-də 1-i qədər dostları üçün dondurma, 3-də 1-inə isə şokolad və 10 manat pulu qaldı. Yəni, 10 manat üzərinə gələndə mənim bütün pulum edərmiş. Buradan da 12-yə hamısını vuranda 3 üstə gəl 4. Neçədir? 7, 12-dən 7 çıxanda. 5, bu neçədir sual, hə? Yəni, 12-dən 5, x bərabərdir 10 pula, x-imizin qiyməti 24 tapılır, D bəndi. Neçənci misal? 44-cü misal. Ambardakı, çox qəşəy məsələdir, bu da qəbula düşüb. Ambarda ərzaq ərzaq. 30 əskərə 20 gün ərzində istifadə edilir. İndi bir dənə diqqətlə qulaqsın. 30 əskərə 20 gün veriblərsə bu ərzaqı. Nə qədər mənim ərzaqım var imiş? 600. Niyə görə? Yəni, 30-u 20-yə vururam, baxım, görüm. Neçə qram mənim ərzaqım var imiş? 600. Bu ərzaqdır. Mənə nə deyir? 2 gün sonra 3 əskər alayı tərk edib. Ambarda. Ərzaq qalan əskərə neçə günə yetirər? Deməli, normalda bu 20 günə etməli idi, düzdür. B
belə bir şey yazaram da. Əgər 600 qram ərzaqım 20 günə bəs edirsə, 20 günə bəs edirsə, mən baxım görüm, qalan gün nə qədər ərzaqım qalarmış. Yəni 2 gün işlənibsə neçə gün qalıb? 18 gün qalıb, düzü. 18 günə nə qədər mənim arpam, arpada nədir bu, ərzaqım qalarmış. X-ımızın qiyməti 540 çıxır. Yəni 540 qram mənim ərzaqım qalıb. Deyir ki, 3 əskər avayı tərk edir. Yəni 3 əskər, normalda 30 əskər var idi. 3 əskər çıxanı neçə əskər edir? 27 əskər. 540 qramda nəyim var? Ərzaqım var. 540-ı 27-yə bölüm, görüm neçə günə qurtaramış. 20 günə qurtarma olarmış. Yəni cavab C bəndir. Başa düşdünüz mü bunu? Birinci 30-20-yə varım. Baxım görüm normalda neçə. Mənim nə qədər ərzaqım var imiş? 600. Deyir 600 əgər 20 gün isə deyir 2 gün sonra da. Mən baxım görüm 2 gün sonra mənim neçə gün qalıb? 18 gün. 18 gün edəndə x və 540, yəni 18 günə 540 ərzaq qalır. Mənə deyir ki 3 əskər gedib. 3 əskər gedəndə 27-dir. 540-ı da 27-yə böləndə baxım görüm. Yəni bu 540 ərzaq 27 dənə əskərə neçə günə bəs edər? 20 günə bəs edərmiş. 45 şalvar və pencəyə ibarət olan qiyməti, yəni şalvarla pencəyin qiyməti nə qədərdir? 114 manat. Şalvarın qiymətinin 1/4-ü, yəni şalvarın qiymətinin 1/4-ü. Pencəyin qiymətinin neçə birinə? 1/7-3-ünə bərabərdir. Bu tənliyi nə etmək lazımdır? Həll etmək lazımdır. Yəni şalvarı gətirib bura qoyarsan, pencəyi gətirib bura qoyarsan heç bir fərqi yoxdur. Yəni 1/4. Birinci bunu azad eləyim. Ya da belə elə, 1/4 şalvar bərabərdir. Pencəyə yəni 114 çıxış şalvar yazacağım. Vur 7/3. Hər tərəfi 28-ə vurub azad edərəm. 7 şalvar bərabərdir. 114 vuraq 4. 12. Çıx 4-3-ə vuranda 12 şalvar. Bu bir tərəfi keçəndə 19 şalvar bərabərdir. 114 vuraq 12-yə. Şalvarın qiyməti buradan çıxacaq neçə? Düz yazmışam mən. Görüm, harasını? Görüm, bir dəqiqə. 7 şalvar, 19, adı, 114 vur 12 niyə yazdım ki mən bura? Peyni qiyməti 40. Görüm, bunu bir dənə harasını şeylədim. 7 vuraq, 114, hə də, hə, düzdür, şalvarın qiymətini tapıram da, düzdür, düzdür. 114-ü vurub 12-yə. Böləcəm 19-a. O da eləyəcək 72. 72. Buradan da şalvarımızın qiyməti 72-də. Elə mənə şalvarı soruşurmuş da. Hə, elə Y variantı. Pencəyədə soruşsaydı, bura qoyub pencəyədə 42 tapacaqdım. Bir dənə baxım, görüm aşağı görünürmü lövhənin? Görünmürsə aşağı idim. Aha, uşaqlar yazın. Aha, bağışlayın. Yaza bilərsiniz. Aha. Sonra 45-dən sonra neçə var? 46 var. 12 və 6 manat nə deyir? 12 və 6 manat olan 2 növ konfetlər birincidən 3 kiloqram. Baxın, çox qəşəm məsələdir. Birinci növdən, birinci növün qiyməti normalda 12 manat imiş. İkinci növün isə qiyməti 6 manat imiş. Və birinci növdə 3 kiloqram aldım. 3 kiloqram alanda nə qədər pul xərcləmiş oluram? 36 manat. İkincidən deyir 6 kiloqram aldı. Nə qədər pul xərcləmiş oluram? Bu da 36 manat. Düzdür? Düzdür? Cəmi nə qədər pul xərcləmiş oluram? 72 manat. Bu qarışım 72 manat mənim xərcimdir. Mənə deyir ki, alınan yeni qarışıq. Konfidin kiloqram neçə manat olardı? Yəni bu 72 manatlıq mal. Baxım görüm nə qədər kiloqram xərcləmişəm? 3 səgəl 6 neçə kiloqram? 9. Bu 72 manat xərcləmişəm. Neçə kiloqrama? 9 kiloqrama. O deyir neçə manat olardı? 8 manat olardı. Maraqlı misallardan biridir. Yəni uşaqlar, belə deyim də, qarışım kimi nəzərdə tuturuq. Yəni ayrı-ayrı belə birinci növ, ikinci növ kimi yox. Yəni normalda 36 manat pul xərclədim, 36 manat pul xərclədim. O pişi nə qədər pulum getdi? 72 manat. Əgər bu qarışıq halda satılsaydı belə nəzər tutur. Əgər bu konfetdə 1-2 növ kimi yox, qarışıq halda satılsaydı, normalda mən 9 kiloqram almışam da, 72-ni 9-a bölüb 8 manat eləyərdi 1 kiloqramı. Yəni bu qarışığın. O deyil, A variantı 47. Tacirin pulunun 5-də 2-si. Baxaq görək görünür. Tacirin pulunun 5-də 2-si.
Tacir var, bir də Orxan var, düzdür. Bir də orada belə bir cümlə var axırda. Onların pulların birlikdə 52 manatdır. Yəni Tahirin puluna x versəm, bu x-in cəmi 52-dir. Deməli budakı 52 çıx x-dir. Mənədir ki Tahirin pulunun 5-də x-i, yəni Tahirin pulunun 5-də x-i, yəni 5-də 2 vur x, Orxanın pulunun 4-də 1-nə bərabər. Yəni Orxanın pulunun 4-də 1-nə bərabərdir. Buradan da x-ları falan hesablayanda x-imizin qiyməti 20 çıxacaq. A bəndim. Elə x 20-dir. Yəni Tahirin pulunu istəyirdi. Tahirin pulunu istədiyi üçün 20. Əgər Orxan istəsəydi 32 olardı. Burada Tahir istədiyi üçün 20. A bəndim. 48. Oteldəki turistlərin 3-də 1-i alman. 9-dan 2-si fransız, qalanlar isə ruslu. Oteldəki rusların sayı. Aha. Ha, gəlin bax belə bir şey deyim bax. Nə deyək ki, alman turistlərin sayı fransızların turistlərin sayının nə qədər çoxdur? Deyir 3-də 1-i nədir? Mən promoy belə şey yaza bilmərəm ki, yəni bax 3-də 1-i almandısa. Almandısa. 9-dan 2-si fransızsa. Nə qədər, neçədə bir hissə rusa qalır? Yəni, birdən çıxacam bu qədər hissəni də. Baxaq görə neçədə bir hissəsi. O deyir, 9-dan 3, 3-də qədər 2, 5, 9-dan 4 hissəsi nə imiş? Rusuymuş və mənə orada sahibi deyirdi ki, rusların sayı 48, yəni bunu nəyə bərabər edirəm? Yəni, 9-dan x-ın 9-da 4 hissəsi 48 nəfər imiş. Buradan da x-ın qiyməti 12 vur 9-a eləyir. 108 nəfər var imiş. Mənə nə deyir? Alman turistlərin sayı, Alman turistlər 3-də 1 idi axı. Almanlar bərabərdir. 108 vur 3-də 1. O dedi neçə? 36 nəfər. Fransızlar nə qədər imiş? 108 vur 9-dan 2. O dedi 24 nəfər. Mənə deyir ki, Almanların sayı, Fransızların sayı neçə nəfər çoxdur? Bu 36-dır, bu 24. Neçə nə qədər çoxdur? 12 qədər çoxdur. A bəndi. Sonra 49. Son bir səhifəmiz mənim fikrimcə qalıb. Hə, elə ekranda yaxşı görünürmüş. 49. Sənin işi Süleymanın 6 dəfə daha tez. Aha, şala bu 6 saat, 6 dəfə demir ha. Səlim deyil, Süleymandır. Qulaq asın. Səlim Süleymandan 6 saat daha tez yerinə yetirib. Onda bu 6 saat gec yerinə yetirib də. Yəni əgər bu x olsa Səlim Süleyman ondan 6 saat gec yerinə yetirib. O deməkdir. Eyni işi ikisi birlikdə 4 saata görə. Fikir, 1 böl x bərabərdir. 1 böl x plus 6 bərabərdir 4-dən 1-ə. Bu qədər. Buradan da x-imizi biraz kvadrat tənliyə alınır. X plus 6 plus x böl x vur x plus 6 bərabərdir 4-dən 1. Kvadrat tənliyimiz x kvadratı çıx 2 qız çıx 24 bərabərdir 0. X-imizin əlbəttə müsbət qiymətini götürmək lazımdır. X-imizin qiyməti 6. O biri qiymət mənfi alındığı üçün onu götürmürük. Bu normal bir şeydir. Sonra 49-u tapdıq. 50. Son bir səhifəmiz mənim fikrimcə qalıb. Aha. Bir qab su ilə dolu olduğu zaman nə deyir? Aha, bundan da bayaq var idi də. Bir qab su ilə dolu olduğu zaman 6000 qram edirmiş. 3-də 2 su ilə dolu olduğu zaman, yəni 3-də 2 su ilə dolu olduğu zaman 3300 edərmiş. Söv, bu qədər. Bu nə edəm? Sistem tənliyə. Yəni, misal üçün, buradan nəsir məndən qabın yarısı su ilə... Ay, gəl birinci buranı tapaq. Bunu əll edirəm. 3-də 2 su üstə gəl. 6000 çıxaq su bərabərdir 3300. Görünür bura. Bunu mən özümcə bir dənə zəhmət olması gözləyirəm. Heysə, görünmədi. Ayda, bu niyə belə oldu indi? İndi məcə düzələcək. Hə. Nə deyirdi? 3300, düzü. 3300. Buradan suyun qiymətini tapanda. Su bərabərdir. Suyun qiyməti neçə çıxacaq ki? 4500 hesablayanda.
suyun qiymətini gətirib bura qoyanda bu nə? Bir qab suyu. Yəni qabın da mən nə bu yazmışam ki? Bir çox qəribə işarə eləmişəm. Qab eləyək də bunu. Qabın da çəkisi 1500 edəcəkmiş. Gör nə deyir? Qabın yarısı su ilə dolu olsaydı, olduğu zaman onun çəkisini hesablayın. İndi nə deməkdir? Yəni qabın yarısı su ilə dolu olsa, yəni 4500-ü deyir 2-yə böl, yəni yarısı su ilə dolu olsaydı neçə idi? 2250. Deyir həmin çəki, yəni ikisinin birlikdə çəkisi nə qədər olardı? 2250 su ilə qabın cəmini tapacam, o da eləcə 3750 çəki. A bəndi, sonra 51. A, çox maraqlı məsələdir və qəbula düşmüş suallardan biridir. Xahiş olunur, ona diqqətlə baxın. 51. Nə deyir burada? Biri hər gün 6 gündən bir, digərisi 12. Bax, biri 6 gündən birdir, ikincisi də 12 gündən birdir. İkisinin əkobu nədir? 12. So? Mənə deyir ki, bu birinci günə düşüb. Yəni, diqqətlə qulaq. Yəni, ikisinin eyni anda olması birinci gündür, bazar ərtəsi. Və yəni, bunun əkobu nədir? 12. Yəni, 12 gündən bir belə deyir. 12. Mənə deyir ki, 15 dəfə bu təkrarlanır. Neçə deyib? 12-ni 15-ə vuran neçə edir? 12-ni 600 nə idi? 12-ni 15-ə vuranda 180 edir. Düzdür? Sonra uşaqlar bu gün məsələsinə, ay məsələsinə gələndə, yəni bunları daha rahat biləcəyik. 180 gün. Sonra biz bunu 180-ə bölürük həftəyə. Bunu uşaqlar, belə deyim, həftə, ay, gün keçəndə daha yaxşı biləcəyik. 180-i həftəyə bölürəm. Qalıq lazımdır mənə. 180-i 7-yə böləndə 25 düşür. 25 düşür, yəni o deyilir 175, qalıq neçə? 5. Burada qalıq lazımdır mənə. İndi diqqətlə baxın. Birinci gündən 5 gün sonraki günü hesablamalıyam. Birinci günə bax, 1, 2, 3, 4, 5, 6, bazar. Düzü, 5 gün sonraki günü hesablamalıyam. Bax, 1, 2, 3, 4, 5. Neçənci gün oldu? 6-cı gün. 6-cı gündə əlbəttə şənbə günü adlandığı üçün cavab orada edir. 6... Yəni, şənbə günü. Əlli iki. Maraqlı məsələ idi. Qəbul üçün. Ədədlə, deyir, ədədlə özünün dörddə birini toplasaq, 150 alınır. Bu qədər. X-in qiyməti 30, 120-dir. Cavab B bəndi 52-də. Bir qrupda hər ingilisini bilən 2 tələbəyə qarşılıq A. 2 tələbəyə qarşılıq 3 alman dili. Nə demək istəyir? Yəni, ingilislərin almanlara nisbəti 3-də. Yəni, bax, nə deyir? İngilislərin almanlara qarşı, yəni ingilis bölü alman 2-3-ədir. Sonra mənə deyir ki, fransızların ingilislərə nisbəti 10-un 3-ədir. Alman dili bilənlərə, deyir, alman dili bilənlərə, sən fransız dili bilənlərə. Buradan gəlin almanı tapa, buradan almanı tapanda alman bərabərdir 3 ingilis böl 2. Fransız tapanda 10 ingilis böl 3. Düzü. Aha, böl 3, düzü. Mənə nə deyir? Almanların sayının, fransızlara o sayına olan nisbəti. Almanlar məndə nə qədərdir? 3 ingilis böl 2-dir. Yəni, 3 ingilis böl 2, bu, bu mənim almanlarımdır. Böləyək, deyir, fransızlara olan nisbəti. Fransızlar nə qədərdir məndə? 10 ingilis böl 3-dir, düzü mü? Yəni, belə, əgər kəsirə bölürüksə, bu nə olurdu? Tərsinə vurulurdu, düzü. Yəni, 3 ingilis böl 2-ni nəyə vuracam? Bunun tərsinə. 10 ingilis 3-ə. Bu da ixtisar, ingilislərin sayı ixtisar, yəni ingilislər sözü ixtisar gedir. 20-dən 9 edir. Variant varmı? Y variantı bəli. 53, Y. Sonra 54. Şara getdim. Məktəbdəki şagirdlərin 2-də 1-i 5 8-də 1-i 4, 4-də 1-i 3 qiymət alıb. 3 qiyməti alan şagirdlərin sayı 50 nəfərdir.
Yaxşı, mən birinci baxaq, deməli nədir? 54. Mən deyir ki, uşaqla bax, 2-də 1-i 5 alıb. 8-də 1-i 4 alıb. 4-də 1-i 3 alıb. Bəs yaxşı, 2 nəfər alanlar nə qədər 2-də 1 hissə qalıb? Gəldən onu hesablaya. Yəni 1-dən tam hissədən neçə çıxacam? Bunların cəmini çıxmalıyam. Aşağıda qəşəng yazılıb. 1 çıxıb bunların cəmi. Baha görə 2 alanlar nə qədər imiş? Bir dənə onu hesablayaq sonra. 8 ortaq məxrəcdir. 8 çıxaq 4 çıx 1 çıx 2. O deyir neçədə 1? 8-dən 4 çıx 8-dən 1 hissəsi 2 alıb. Yaxşımı? 8-dən 1 hissəsi 2 alıb. İndi bir dənə cümlə vənə qayıdıram. Mənə deyir ki, 3 qiyməti alan şakilən sayı 50 nəfər. 3 qiyməti alanların içində 1 hissəsi 4-də 1. Yəni 4-də 1 x bərabərdir 50 nəfərdir. X-imizin qiyməti 200 nəfərdir. Mənə deyir 2 alanların şakilən sayı. Əgər 8-də 1-ni 2 alana tutursa, 200 vuracam 8-dən 1-ə və cavabı tapacam 20-54. 25 cavab D variantı. Hamısı görünür mü? Əla görünür. Buralar görünür. Cavab 25. Dedim, birdən görünməz. Az qalıb. 55-ci misala baxıraq. 55. Tural işi 5 saatı. Günə isəmişdi 20 saatı görə. Tural 3 günə bax. Tural deyir ki, 5 saata görüb bütün işə. Günəli isə 20 saatı görüb. Yəni, bu 1 saatda 5-də 1 qədər iş görür və deyir ki, 3 saat işləyib. 3 saat işləyib. Günəli neçədə 1, yəni işləmə qabiliyyəti nədir? 20-dən 1-dir, 5 saat işləyib. Baxaq görək, nəyə qədər hissə görülmüş olub? 20-dən 12 üstə gəl 5. 20-dən nə qədər? 17 qədər bunlar işləyiblər. Məndən soruşsa neçədə bir hissə işlənməmiş qalıb, ona 20-dən 3 qalardı. 55, 55, 56 aşağıdadır. Aha. Söz son az misal 62-yə kim idi? 55, 56-ya baxmalıyam. Gün uzandakı oturacaqların 5-də 1-i tamaşaçılarla doludur. Hə, 5-də 1 yəni üstə gəl 121 tamaşaçı gəldikdən sonra 4-də 1-i boş qalır. Yəni üstə gəl 4-də 1 qədər də oturacaq, bərabər eləyib bütün oturacaqlar. Yəni 5-də 1-i doludur. 121 daha nəfər gəlib, 4-də 1-i də qədərdir boş. Yəni 4-də 1 də gələn üstün bütün oturacaqların sayı edəcək. Bu qədər. Bunu da hesablayanda deməli, 120 bərabərdir 20-dən ortaq məxrəc seçəndə 11x, x-imizin qiyməti 220 oturacaq edir. B variantı 56, 57, bir işi. Bunu mən sizə dərsə izah edəndə, ayda bu nə oldu? Mən bunu dərsə izah edəndə demişdim. 5 işçimiz A günə görürsə, 10 işçimiz neçə günə görər? Nə inirdik? Tərs mütənasib bir-birinə vururduq yanları. 5A bərabərdir 10x-a. X-imizin da bərabərdir. 5A böl 10. Yəni, A böl 2-yə. Cavab nə variantıdır? B variantıdır. Sonra 58. Ayda, başqa yer açıldı bu. 58. Gülşənlə Səbrənin bir işi birlikdə 20 gün tamamı birlikdə başladıqlar. Bunu mən uşaqlar belə demişdim sizə. Bax, Günəllə Səbrinə bir işi birlikdə 20 günə görərlərmiş. Amma bəs deyir ki, 10 günə işləyiblərdi birlikdə. Baxa görə 10 günə neçədə bir hissəsini görmüş olarlar. Düzü, x-imizin qiyməti 2-də 1. Yarısını. Yarı hissəsi deməli nə qədər? Nə olub burada yarı hissəsi? Görülüb. Yəni, görülməmişsə nə qədər? Yarısı görülsə, deməli, yarısı görülməyib də normal olaraq. Mənim ki, qalan işi, yəni qalan iş nə qədər? 2-də 1 qədər qalır. Gülşən tək başına 15 günə yerinə yetirir. Baxa, Gülşən yarısını 15 günə edirsə, tam bir işi neçə günə bitirərdi? Buradan da x-imizin qiyməti 30 gün edir. Cavab D bəndi.
Bu görünürdü mü? Görünürdü. Əlli, neçənci misal? 59-cu misal. Son, desən 4 misal, ya 3 misal qalır. 30 son yükdümü eyni olan. A, mən sizə bunu demişdim uşaqlar. Nə yazmışdım? Birinci dəyişən böl ikinci dəyişən bərabərdir. Birinci verilənlərin hasili böl ikinci verilənlərin hasilinə. Düstur görünür mü? Oy, görünmür. Bu düstur zəhmət olması qeyd edin. Əgər əvvəlki dərsimizdə yoxdursa. Birinci dəyişən nədir? Yəni, birinci mənə nə iş lazımdır? Birinci mənə nə qədər iş tutumum var? 30 ton. Yəni, 30 böl. İkinci mənə də baxıb görürüm ki, ikinci nə qədər iş görməlidir? 56 ton. Bərabərdir. Birincin verilənləri nə qədərdir? 30 ton yük dolumu eyni olan 6 maşın və 5 saat daşıyırsə. İkincinin 56 ton yükü 8 belə maşın x saata, yəni neçə saata işləyir? Bu qədər. Buradan da bununla birlikdə gedir x-in qiyməti 7 çıxır. Cavab D bəndi. Görürüz necə rahat oldu. 61 işin 4-də 1-i tamamlanmış 12 saat işləyirsə. Deməli, neçənci misalda? 60-cı misal. Deyir, 4-də 1-i tamamlanmış usta. Daha 12 saat işləsə, iş yekunlaşmış olar. Yəni, bilirsiniz nə deməsi? Əgər 4-də 1-i tamamlanıbsa, neçədə bir hissəsini görüb bu insan? 4-də 3-ü neçə saata görüb? 12 saata görüb. Bax, nə deməsi? 4-də 1-i tamamlanmış. Yəni, neçədə bir hissəsi 4-də 3-ü deyir. İşləyəni neçə saata görüb bunu, bu işi? 12 saata görüb. Buradan da x-in qiymətimiz 16-da cavab B bəndidir. Son 2 misal. ...61 və deyəsən 62 qaldım. 61. Bir işi birlikdə 50 günə qurtarar. Bir işi, yox, bir işi 2 dənə işçi 50 günə qurtarar. Yəni, 2 dənə işçi 50 günə tam bir işi qurtararmış. Mənə deyir ki, iş başlaqda 10 gün sonra. Mən baxım, görüm ki, bu 10 günə neçədə bir hissəsini görüblər. 10 günə neçədə bir hissəsini görüblər. 5-də bir hissəsi bu 2 dənə işçi görüb. Mən deyir ki, 3-cü işçi gəldi, düzü. 3-cü işçi gələndə işin qalanı 20 günə görə. 5-də 1 əgər görülübsə, neçədə 1 hissə qalıb? 5-də 4 hissəsi neçə günə görüblər? 20 günə görüblərsə, yəni qulaq asın. 20 günə görüblərsə, mən baxım görüm, tam işi neçə günə görərlərdi 3 dənə işçi olsaydı. Buradan x-i tapıram ki, 25 günə 3 işçi birlikdə görmüş olar. Düzü 3 işçi. İndi diqqətlə burada bir dənə maraqlı bir məqam var. Normalda 3 dənə işçi 25 günə görür. 2 dənə işçi orada şərt verib 50 günə qurtarar. Mən belə eləyərəm də 3 işçinin birlikdə işlədiyi gündən, daha doğrusu qabiliyyətdən 2 işçinin birlikdə işlədiyi günün qabiliyyətini çıxaram. Üçüncü işçi mi edir? Yəni, bax, belə edirəm. Üç işçinin qabiliyyətindən iki işçinin qabiliyyətini çıxaram. Üçüncü işçim edər. Normal olaraq elə olurdu. Yəni, iki dənə işçinin üzərinə üçüncü işçi gələndə üç dənə işçinin qabiliyyəti edir. Onda, bax, üç dənə işçinin qabiliyyəti nə qədər idi? 25 aldıq. Orada şərtdə verib ki, iki işi birlikdə 50 günə qurtarır. Yəni, 50 gündəki 2 dənə işçinin işləmə qabiliyyəti. Düzdür, 2 dənə işçinin. Deməli, nə yazar? 3 dənə işçinin işləmə qabiliyyəti 25, yəni 25-dən 1-dir. 2 dənə işçinin işləmə qabiliyyəti neçədir? 50, yəni 50-dən 1-dir. Bu neçə idi? 50-dən 1, yəni bərabərdir 3-cü işçinin qabiliyyəti, yəni o da bərabərdir 50. Deməli, üçüncü işçi var, yəni sonradan əlavə olunan. O tək işi 50 günə qurtararmış. Yaxşı mı? Tək olsaydı. Bu maraqlı misallardan biri. Diqqətlə, yəni təzədən açıb-açıb izləyin bu misalı. Və 62 son misalımız. Müəllimə,
Elə bildim. Məndən yazmısınız. Bir hovuz tutumları eyni olan 20 qram vasitəsilə x saata dolar. 20 qram olsaydı x saata dolardı. Boş hovuzu neçə qram, yəni neçə dənə qram bir hovuz tutumu 20 qram x saata boş hovuzu 2 x-a, hə. Deyir ki, 20 qram x saata doldurur. Bəs neçə qram 2 x saata doldurar? Bu qədər, yəni. Buradan da alınır. 20, deməli, ne inirik? 2 qız, deməli, yan-bayana vursaq. Çünki niyə? Yəni, tərs mütənasib olduğu üçün 20 x bərabərdir 2 x y. Y-qimizin qiyməti 10 çıxacaq. Yəni, normal olaraq, əgər zamanımız çoxdur, deməli, az kran işlədilib. Bax, digərinə baxın. 20 dənə kran x saatı görübsə, 2 x saatı da, yəni bax, bu saat artıbsa, normal olaraq kranların sayı azalmalıdır. Çünki yəni, kranların sayı azalanda olan işləmə saatı əlbəttə çox olacaq da. Biri var ki, misal üçün, 5 dənə kranı açmışsan, bir dənə vedra dolur və yaxud hovuz dolur. Bir dəfə bir dənə kranı açmışsan. Normal olaraq o 5 dənə kranı açdığın daha tez dolardı, düzdürmü? Bu qədər hissə hovuz. Bir-bir izah etdim. İnşallah heç bir sualınız qalmaz. Deməli, bu qədər bütün misallara diqqətlə baxın. Yenidən baxın. Misallar nəyəsə başa düşməsə. Və bir də nə deyəcəkdim? Və bir də ki, inşallah da ki, gələn həftəki öz dərsimizdə yeni bir mövzunu keçəcəm. Həmçində elə burada qoyacam ki, kimsə əgər dəstə iştirak edə bilməyibsə, buradan da baxsın. Yaxşı mı?